Hə. 20-ci sual. Səhifə neçədir uşaqlar? Bir dənə deyin səhifəni. Çok şey ettim. 137. Bu 20-dən nə var belə hamınız burada ilişmişsiniz. Bir dəqiqə. 137. Bu başlanğıcıdır. Hə. Bu Ben. görəyək. Görəyək. Nə burada? Məndən olur. Deməli, deyir ki, sebeb oksijen arasında baş verən reaksiyada maddələrin mol sayının zamandan asılıqları verilib, son qarışıqda CO2 molekullarının sayı oksigen molekullarının sayından 4 dəfə çoxdur və oksigen oksidini müəyyən edin. Tarazlıq sabiti bu qədər. Deməli, məsələ üzrə tarazlıq sabitinə gedirsə, mütləqcə biz burada başlanğıc, delta və tarazlıq cədvəlimizi qurmalıyıq da. CO ilə oksigen, CO2 yazdıq reaksiyanın, bir də başlanğıc, delta, bu da tarazlıq. İndi bax uşaqlar, burada oksigenin son miqdarı, yəni gedib dayandığı yer tarazlığı nə qədərdir? X-dir. CO2'nin tarazlığı nə qədərdir? Bu da X-dir. Bax, buna fikir vermək lazımdır ki, CO-nun da, oksigenin də sondakı gedib dayandığı yer, yəni tarazlıq miqdarları ikisində də X-dir. Aydındır uşaqlar? İndi bunlar cümləyə baxın, deyir ki, son qarışıqda CO2 molekullarının sayı oksigen molekullarının sayından 4 dəfə çoxdur. Yəni, oksigen nə qədər uşaqlar? X qədər. Onda CO2 nə qədərdir? 4x qədər. Bundan 4 dəfə çoxdur axı. Aydındır? İndi burada K-nı tapmağa çalışsaz, K bərabərdir. Zaten həcm 1 litrdir qabın. Həcm 1 litr olduğu üçün hamısını 1-ə bölsəz, bunun mənası yoxdur zaten. Ona görə də K 4'dür. 4 bərabərdir yazıram. Sağ tərəf böl sol. Yəni 4x'in kvadratı 16x kvadratı bölək. X'in kvadratı vuraq x. Buranın x kvadratları gedir. 4 bərabər 16 bölü x. X bərabərdir, buradan çıxır 4. Bu hissəyə qədər, bu hissəyə qədər. Baxın görün, bir dərdiniz, səriniz varmı? Sualı olanlar. Aydınlar mı ya? Ben. Sadəcə verilən qrafikdə oksigeni x vermişdilər. CO da gördüm, onunla eyni yerdədir, dayanıb gedib. 2 dənə x verdim. Və şeydə karbon qazlarının 4 dəfə çoxdur, 4x verdim. K-nı hesapladım sadəcə, heç nə yoxdur. İndi x-in yerinə 4'ünü aparıb yapışdıraq da, düzdürmü? X-in yerinə 4'ü aparıb yapışdırsam, 4 buna, 4 buna, bu da 4x idi, 16 edir, elə. Sonra, indi məhsulun axı bilirik ki, başlanğıcı, CO2 başlanğıcı olmadığı üçün nə qədər tarazlıqdadırsa, o qədər alınmışdır da deməli bu. Ona görə 16 alınıb deməli. Bu da delta sətri nisbətdə olur deyirdik hər dəfə. Bunun 16 alınması üçün oksigendən nə qədər sərf olunmalıdır? 8 sərf olunmalıdır. CO-dan da 16 sərf olunmalıdır da başlanğıcları tapmaq olar. İndi uşaqlar, burada oksigenə görə orta sürəti müəyyən edirik deyir. Keçən dəfə bu barədə sizə bir şey danışdım ki, biri var V bərabərdir. K vuraq reaksiyanın sürəti, yəni CO-nun qatlığının kvadratı vuraq C oksigenin qatlığı. Xatırlayırsınız, biri var dedim ki, buradakı sürət, yəni reaksiyanın sürəti bu V. Biri də var ki, V bərabər delta C böl delta tau, yəni zaman dəyişməsi. Biri var ki, bu sürətlidir, bir də var bu sürət. Bunların fərqi nə idi dedim. Hansında S nəyi göstərir? Xatırlayırsınız bunu, yoxsa yatırdınız? Yani dediniz ki birinde ama delta T bölü tau olanda delta H olan yani terk olanda. Əla. Deməli, bu reaksiyanın sürəti maddələrin cari qatılığından asılıdır. Niyə? Bax, adı üstündə. Bu reaksiyanın sürətidirsə, qabda maddə nə qədər çox olsa, dedik, xatırlayırsınız mı? Qabda maddə molekulları nə qədər çox olsa, onların toqquşma ehtimalları çox olduğu üçün reaksiya da sürətlidir. Ona görə reaksiyanın sürəti qabdakıların qatılığından, yəni cari qatılığından, hal-hazırda əldə nə var, nə yox, ondan asılıdır. Ama
Hər bir maddəyə görə sürət, hər bir maşına görə sürət, onun getdiyi yolu zamana bilirsən. İndi bu da hər bir maddənin sərf olunma sürətidirsə bu, oksigenə görədirsə, oksigenin sərf olunması zamanla. Yəni qısacası nə demək istəyirəm? Burada isə başlamamız maraqlı deyil artıq. Oksigenə görə orta sürət tapırsınızsa, oksigen yazıq neçə saniyədə sərf olunur? Bax, burada 40 saniyə durur, görürsünüz. 40 saniyədə nə qədər sərf olunur? 8. 8 böl 40. Aydın uşaqlar. Bəli. Dəqiq problem varsa deyin ha. Xeyr, aydın. Deməli, sərf olunma sətrində tapırıq sürət ancaq. Bax, buna fikir verin. Sərf olunma. Oksigenə görə, nə bilim, qətiyyən nə tarazlığa, nə başlanğıca baxmaq olmaz. Hə, nə zaman olaraq cari qatlığa nə vaxt baxmaq olar? Reaksiyanın sürəti deyəndə hal-hazırda əldə kimlə nə qədərdirsə ona baxmaq lazımdır. Hal-hazırda. Çapa bilərik. Niyə baxmırıq? 15-ə kimi başqa suallar var kimdəsə? 15 maddə C tərazi qatılığı mol böl litr A 1,5 tərazlıqda olan 3 A plus B2 C plus D reaksiyasının daxilinin başına qatılır. Deməli 15-də ümumiyyətlə yazmamısan sən bunu, yoxsa necə? Tamam, bir dəqiqə. Kimin sualı bu? Bir işləyək. Kimin sualı bu? Sevinç. Sevinç, hə. Sevinç bir işləyək. Bax 3A plus B alınır 2C plus D. Başlanğıc delta tarazdır. Gəl deyilənləri yazaq. Tarazlıq qatılığı C-də 1-dir, A-da 1,5-dir. İndi bir şey demişdik axı. Məhsulların tarazlıq qatılığı həmçinin nəyi göstərirdi? Delta göstərir. Aha. Onda burada 1 yazmalısın. Elə başlanğıcı 0 deyə. Şimdi burada bir dənə rəqəm olan kimi hər yer düzülməlidir. Hə. Nisbətlər qanununa görə B də 1 olur. Yox, niyə ki? Axı C-nin əmsalı 2-dir, bu əmsalı 1-dir axı bu. Oranda 0,5 olur. Ha, sağ ol, bunun əmsalı. Bu 1,5. D bəs? 0,5. D də 0,5. İndi buna ehtiyac yoxdur əslində. Çünki A-nın başlanğıcını istəyirəm səndən. 1,5 tarazlığıdır, 1,5 sərf olunanıdır, başlanğıcda 3 eləyir. Gördün? Ben bunu bilirdim aslında. Çok rahat bir şey. Ben mesela sadece 4 tane olduğuna göre dedim belki başka bir şey olur. Heç bir şey etmir. 4 dənə də olsa, 5 dənə də olsa qayda standartdır. Və hətta sən burada D-nin sərf olunmasının 0,5 tapdın, ne məsələn? Yəni, onun da deməli burası 0,5 olacaq. Lazım olsa, hə, lazım olsa. Sonra 25 var. Ben de. 22 var müəllim. 22. Deməli, tarazlıq yaranan anda qaz qarışığının heliumə nisbi sıxlığı 4-dür. Tarazlıq yaranan anda. Deməli, tarazlıq yaranan anda qaz qarışığında kimlər var? Baxaq görək. Tarazlıq varsa təbii ki, burada artıq bizim 3 qazımız var deməli uşaqlar. 3 qazımız var. Və nə edəcəyik? Həcm 1 litr olan qabda reaksiya daxil olan maddələr. Deməli, N2 plus 3H2 alınır 2NH3. Və başlanğıc delta tarazlıq. N2-nin başlanğıcı 4, H2-nin başlanğıcı 8. Ammoniakda da yoxdur. İndi bizə deyir ki, tarazlıq anında qazların deyir, nisbi sıxlığını verib. Axı tarazlıq anında kimlə nə qədəri bilmirik. Və 2 dəfə bu barədə dedim ki, əgər sualda çox məlumat yoxdursa, biz məhsul qoymalıyıqsa, o məhsulu həmişə hara qoyuruq uşaqlar? Çalışırıq. İndi düzdür, birdən bizə desə ki,
tarazı ilə bağlı nəsə məlumat versə, bir-birindən 4 dəfə çoxdur falan, orada indi oraya durub x qoya bilərsiniz, orada bir nəsə məlumat verə bilərsiniz. O başqa məsələ. Amma yəni heç nə yoxdursa, biz çalışmalıyıq ki, məhsulları delta sətrinə bura qoyaq ki, burada çünki bir nisbətlər qanunu var. Bir məhsulla yola verə bilirəm. Buna x yazanda, buna 3x yazıram, buna 2x yazıram. Nisbətlərlə yola verə bilirəm də hamısını. Ona görə bunun yerdə qalanı olur 4 çıx 2x. Bunun yerdə qalanı olur 8 çıx 3x. Yəni 4 moldan x-i gedir. 8 moldan 3x-i gedir. Bu da ki 2x alınıb deyə elə 2x var tarazdır. Aydındır mı hamıya? Sonra da ağaracağıq. Bu qazların helyuma görə nisbi sıxlığı, yəni helyum 4-dür də. Bu qazların emort demişik ki, nisbi sıxlıq tapmaq üçün nə qarmalıyıq birinci növbədə? Qaz qarışığının emortasını bölmüşük helyuma 4-ə bərabər 4 tapmışıq. Onda qaz qarışığının emortası bərabər nə olmalıdır? 16 olmalıdır. Uşaqlar, mən dönə-dönə demişəm qaz qarışığı suallarında ki, nisbi sıxlıq deyəndə o qaz qarışığının orta molyar kütləsi helyuma bölünür də deməli. Orta molyar kütlə 16 olsun ki, gərək 4-ə böləndə nisbi sıxlıq 4 eləsin. Aydındır? İndi emorta 16 olmalıdır. Nətər hesab edilməli emortanı? M1 nöbür SLM2 2 bölünsün nöbür SLM2. Yəni nə yazmayacağım buraya? 4 0 28 Yazın bir şey deyəcəm. 4 çıx 2 vur 28. Yəni son qaz 28 değil, Aha. 8 12 yazar. yazarıq. Elə onu deyirdim ki, görüm onu kim deyəcək. O da deməli uşaqlar, bax, normalda hər bir qazın molu vurulsun, emeri yazmalıyıq biz. Hər bir qazın molu vuraq emeri. Yəni ki, bu M ortanın tapılma qaydasında. Yəni 4 çıx x mol azotumuz varsa, bunu vururam azotun emerinə. Üstə gəlinsin 8 çıx 3x hidrogenimiz varsa, bunun molunu vururuq öz emeri 2-yə. 2x mol amonyakımız varsa, bunun molunu vururuq emerinə 17-yə və bunları cəmləyib bölürük mollar cəminə. Yəni ki, 4 çıx x plus 8 çıx 3x plus 2x bərabər yazırıq 16. İndi bax, burada sürətdə yazdığınız bu boyda uzun məlumat nə verir sizə? Hər bir qazın molunu emerinə vurub cəmləyəndə bunun kütləsi, bunun kütləsi, bunun kütləsi, kütlələrin hamısını cəmləyəndə qabdakı ümumi kütləni verir. Elə deyir uşaqlar? Evet. Qabda kütlə dəyişə bilərmi? Kütlənin qorunma qanunu var da. Sənin qabında, qapalı qabdır. Qabda əvvəl kütlə 3 qram, 5 qram nədirsə, reaksiyadan sonra da həmin qədər olmalıdır. Qabda heç vaxt kütlə dəyişə bilməz, qorunur da kütlə. Ona görə sən bu boyda sürətdə yazacağın məlumat əvəzinə sənin ilkin qarışığının kütləsi nə qədərdir? 4 mol azot, 4 vur 28 qram, 8 mol hidrogen, 8 vur 2 qram. İlkin qarışığın bu qədərdirsə, son qarışığın da kütləsi bu qədər olmalıdır. Bu dəyişə bilməz heç zaman. Ona görə sürətdə bu qədər özünü yorunca, bunların ikisini cəmləsən daha asan olar. X-lərdən də daha uzaq olmuş olarsan. Aydındır? Həmişə bu tarazlıq suallarında qapalı qabda aparıldığı üçün ilkin qarışığın kütləsi son qarışığın kütləsinə bərabər olmalıdır mütləq. Və qaz qarışığı suallarına xeyli kömək olur. Yorucu olmur heç olmasa. Başqa? 25. 25'te senin cevapta problem vardı. Lara yoksa necə? Ben A alıram, cevap verir. Desem A idi cevabı. Hə. Amma A alıb yoxsa ümumi sualın həllində problem var uşaqlar. Cevap A'dan burada. Cevap A. Şimdi sualın həllində problem olan var mı bəs? Cevap A'dır burada. Yəni, ümumiyyətlə həllini edə bilmirəm. Edə bilmirəm. Sənə baxaq. Cevabını düzeltmişim, ben daha yazmışım. Hə, sən daha yazmışsan. Hə. Sabit temperaturda M mol H2 və M mol klor 2 qarışdırılır.
müəyyən müddətində tarazlıq yaranır. Reaksiyanın tarazlıq sabiti 4 olarsa aşkol qaz sabitimiz olur. Deməli, sabit temperaturda n mol H2 və n mol xlor 2 qarışdırılır. H2 plus xlor 2 alınır H xlor və hərəsindən başlanğıc delta tarazlıq. Hərəsindən deməli n götürdün başlanğıcda, hidrogendən də xlordan da n götürdük. Və bunun da başlanğıcı yoxdur. Tarazlıq yaranır. Reaksiyanın tarazlıq sabiti 4 olarsa, uşaqlar burada belə deyək də, biz hansınla nə qədər sərf olunduğunu bilmirik. Ona görə hidrogendən x qədər sərf olunsa, bundan x qədər sərf olunsa, bundan 2x sərf olacaq. Yəni, məlumat yoxdursa, orada məhsulları istifadə etməkdən çəkinməyin də. Yəni, məcbur nəsə məhsul qoyub getməlisiniz sualı. Və məhsul qoyanda da delta sətrinə demişik qoyuruq. Bunun yerdə qalanı n-x olur, bunun yerdə qalanı n-x olur. Bu da ki, alındığı üçün 2x ilə tarazlıqda olur. Və k-nın qiyməti 4 bərabərdir, 4 veriblər burada. Sağ tərəf 2x-dir, yazıram 2x-in kvadratı bölək n çıxaq x, vuraq n çıxaq x. Bunu da n çıxaq x-in kvadratı kimi yazmaq olar da, uşaqlar, düzdürmü? İndi riyaziyyat məncə sizdə məndən yaxşı olmalıdır. 2-nin kvadratı yazıram 4-ü də burada. Hər tərəfi də kök alıram. Ona görə qalır 2 bərabərdir. 2x bölünsün n çıxar x. Buradan da 2x bərabərdir 2n çıxır 2x. 2n bərabərdir 4x-ə. 2n bərabərdir 4x-ə. Oradan da x bərabər bizdən H-xlorun tarazlıq qatlığını istəyir. İndi uzatmadan əslində 4x 2n-dirsə, H-xlorun tarazlıq qatlığı nə qədərdir? 2x-dir. 4x 2n-dirsə, 2x nəyə bərabərdir? N-ə bərabərdir avtomatik olaraq. Düzdürmü? 2x-in n-dən ifadəsini istəyir də bizdə. Aydın uşaqlar. Hayır. Bunun 2025 olan var ki nəsə? 2025'te düzelttiler mi diye maraqlıdır yani. Məncə elə şey yoxdur. 2025'te. Sonra 9 müəllim. 30'a kadar. 27 var. 30'a kadar 27. Peki, nə oldu cavabı 1.5 alıram. 1.5. Bak göre 27 CO reaksiyonun hazmi için olan kabda CO ve 4 molar arasında baş veren ben. Biçimi sağlaydı. Şey için. Evet. Bir işleyelim. Başka kimi sağladı? Bakın görün. Mənim. Mehriban sen demek ben bunu senden işleyeyim. Deməli, burada gene nə deyir bizə? Deyir ki, CO 2 mol CO plus oksigen alınır 2 mol CO2. Açamadım işte. Deməli, bax, başlanğıc delta tarazlıq. Hə, nə qaraq? De görüm, nə yazaq bura? Onda 6 CO'nun başlangıcına 6 yazar. Aha, O2 4. aha. CO2'de yoktu. Hı. Sonra cümləyə bax, deyir ki, CO2-nin qatlığı 2 mol olanda tarazlıq yaranır, molyar olanda. Ve tarazlığına 2 yazılır. Sert bulana oradan 4 tapdıq. 4'e göre O2 2 olur. CO2 4 olur. Dayan, bir dənə denən. Orada CO2'nin tarazlığına 2 mol yazırıq. Aha. Ona göre sert bulunan tapırıq. Oradan 4. Bunun şərf olanı. Bunlar niyə fərqli olur ki bir-birindən? Yox, CO-nun axır. Bir dəqiqə mənim.
baş verər yaxın. Hər CO2-ni 2 verib. CO2 2-dirsə onun sərf olunan da 2-dir. Hə, O 2 olubsa O2 1 olur. CO da 2 olur. indi bir məsələ var da. İndi orada Sevincin də elədiyi bir də problem odur. Sən də problemin odur ki burada. Bax burada verilən mollardır. Bu ama CO2'nin qatlığı 2 mol böl litr molyardır. Sən burada molyarla molu bir-biri ilə elə bil ki 5 santimetr çıxılsın 3 qram yazmısan. Nətər olacaq o? Uyğun gəlməz, aydındır. Ona görə də bu 2 molyardırsa ya bunları gətir molyara ya da bunu apar mola. Aydındır, ikisindən birini dəyişməlisən. Şimdi istəyirsən bunları da molyara gətirək lap ki, qoy sərəmdə bir dəxə tarazlıq sabitinə getməliyiksə molyarlıqla işləməliyik. Ona görə bunları da sən 2-yə bölək, promo 3, 2 yazaq bunları da, aydındır. Bəli. Ya da gərək 2-ni vurardın 2 həcmə, litrə, bunu da mola çevirərdin. Yəni mütləq eyni şey gəlmək lazımdır da. İndi bura artıq işləyə bilərsən. Bura 2-dirsə, tarazlıq 2 olduğu üçün CO2-nin deltaya da 2 yazırsan, başlanğıcı yoxdur deyə. Və nisbət 2, 1, 2. Nə qalacaqsan? 2, 1, 2 yazacaqsan. Ay, sağ ol. Burada 1 qalacaq, burada 1 qalacaq və buradan K tarazlıq sabitinin qiymətini saplayacaqsan. Sevinci aydındır, səndə problemin orada olur, 100%. Benim elim oradaydı elemende. Evet. Deməli, buradan K-nı tapırsınız. K-nın qiymətini tapandan sonra da K bərabər nəyə uşaqlar? K düz bölünsün K əksə. K deməli düzünə gedən reaksiyanın sürət sabiti 4-dürsə, yəni KT-ni tapdığınız qiymətini bura 4-dürsə, buranı tapırsınız. Aydındır? Yetişsin falan. Neçə? 28. 28, hə. Baxaq, nə baxmır. 28'i, baxın görün burada işlə sonra çünki onlar onlardan birindən yapışaq görəlim, işlə sonra var işləməliyim. Sahile eşitirsən məni? Yuxlayırdın. Onda bize kömək elə görün biraz. X2 O4'ten XO2 alınır. Birinden 2 alınır. Deməli 4 mol X2'de götürülmüştür. Terazi qanlı qabda 6 mol qaz qarışımı olmuştur. Əksəriyyətən qabın həcmini hesablayın. Hə, nətər eləyək bakalım? Kömək elə görün mənə. Deməli, başlanğıcda 4 mol yazırıq X2-ya. Başlanğıc delta tarazlıq. Deməli bunun başlanğıcı 4'dür. Amin. Sonra Sərf olunan A mol götürürük. İkincisine de 2A. amin. Sonra Tarazlıqda da 4 çıxılsın A olur. O birisi de 2A. amin. Sonra Diğer tarazlıq halında 6 mol qaz olur. 4 minus A üstə gəl 2A bərabər də 6. 4 minus 6 minus 2 beraberdir 6. Əla. A da alırıq 2. Aldık. A'nın yerine 2 koysam indi 4 çıx 2. 2 edir. 2 A'da 4 edir. Şimdi sağ idi. Aydındır da şimdi gedişatı. Bəli. Hə. Sonra da işte 2 buna 4 buna yazdık. Yani eyni bayaqdan işlədiyimiz yolda bakalım. A 2A məhsulları necə? Hə. Burada yani onda ciddi otur ki reaksiyadan qabın həcmini istəyir bizdən indi. Bilirik ki bu işlədiyimiz şeylər mollardır. Düzdürmü bala? Moldan indi mən K-nın düsturunda işləmək üçün nə etməliyəm? Demişik dönə ki K-nın düsturu qatlıqla işləyir. Ona görə mol nə etməliyəm mən? Həcmə bölməliyəm, aparıb sonra K-nın düsturuna yenə qoymalıyam. Aydındır? 4 böl V'nin kvadratı bölək 2 böl V. Bu bərabərdir K'ya, yəni 4'ə. Aydındır? Bəli, bəli. Sonra
30 mənim. Neçə? 30. 30-cu sual. Hə, hə, 30-cu sual. 30-cu sual istəyən dəfə mən izah elədiyim tipdədir. Bunu kimlər işləyib? Baxım görüm. İşləmçimək. TST qaydası. Əla. İşləyən var. Nə də işləyib, əla. İşləyirəm. Səkin işləyib. Mən Aysel işləyib. Rövşən işləmsən, əla. TST qaydasında problem var onda belə çıxır. İşləyənməyənlər o qədər. Məsələn, problem var. Baxarıq indi. Aysel sənə də problem olur. Elnarə, sən səslənən gəlmədi qızım. Səndə də problem var. Gülçin, Elnarə, Fatimə. İşləmsən Elnarə, əla. Gülçin sən? TST ondan bilirdim, prosta ala bilmədim. Fatimə? Məndə də problem var. Mən Problem var. Leyla Cəmilə cütlüyü. Problem var. Naibə, işləmsən bu sualı? Tamam, məndə də var. Yaxşı. Nuraylardan Yusufova sən işləmsən? bilməm. Sən işləmsən. Sabahda düşmədim. O bir Nuraylar. Mən yazdım. Vəziyyət onda kritikdir. Yəni siz onda TST-ni də urvasız eləmişsiniz, qulaq asmamışsınız TST-yə. Gəlin baxaq da. Deməli. Düzdür, bu yəni topludakı TST-dən çətindir, yalan deməyim, yəni onun kimi deyil, ondan ağırdır biraz da yəni o da ki. Prosta qayda olaraq, tipaj olaraq eynidir də. Demişdim uşaqlar, sualı oxuyursunuz birinci növbədə. Sualı oxuyanda yazırlar ki, qayda, TST qaydasını görməyin yoludur ki, filan maddələr bu miqdarlarda tarazlıq halındadır. Və sonra siz sabit temperaturda nə isə dəyişirsiniz, həzmi, qatılığı dəyişirsiniz və K-nın qiyməti, K tarazlığın qiyməti nədən asılı idi sadəcə? Temperaturdan, düzdürmü? Bu sadəcə temperaturdan asılı olduğu üçün sabit temperaturda həcmi dəyişsəz də, qatlığı dəyişsəz də K dəyişmir və nəticədə sistem yeni tarazlığa gəlir, özünü yenidən tarazlaşdırır və növbəti tarazlıq yaranır. Buna görə də biz deyirik ki, burada T bir tarazlıq var, delta bir sərf olunma baş verir yenidən və növbəti tarazlıq gəlir. Və bu sualların dayaq nöqtəsi nə olur uşaqlar? K tarazlıq sabitinin qiymətinin stabil qalması, dəyişməməsi. Dayaq nöqtəmiz odur. Aydındır burası? Aha. İndi bax, ay səbinə, yazaq görün bana bura. 0.8 A-ya yazaq balam. Görün bu nədir ki, bunu siz belə gözünüzdə böyütmüsünüz. 0.8 yazdım A-ya. 0.6 yazdım B-yə. 0.8 yazdım C-yə. İndi mən burada birinci növbədə K-nı tapmalıyam ki, axı dedik ki, TST suallarının məqsədi ki, K dəyişməsin. O dəyişməyən yazığı birinci tapmaq lazımdır, elə deyil? Ki, K-nı birinci tapaq görək. K nə eləyir bala? Həcm 2 litrdir, ha? Hər birini V-yə bölürsən, aydındır? Hesablayırsan K-nı. Hesabla görüm. Sıfırında 4 vur, sıfırında 3 böl, sıfırında 4. Uşaqlar, sıfırında 4'dür də, bu sıfırında 3'dür də. Bu nəyin hesablayırsınız ki siz belə? Ne şifay demirsiniz? Sıfırında bunları böldünüz 2'ye. Sıfırında 4, sıfırında 3, sıfırında 4. Sonra da sağa sola bölürsünüz, edir sıfırında 3 K beraberdir. Bu aydınlar mı ya? Hə, K-nın sonunu 3 tapdın. Deməli, K sonunu 3'dürsə, balam, buradan tez elə bil ki, özünə bir referans alacaq yer düzəldirsən ki, yadından çıxmasın, sən gedişatın necədir? Unutmayasan ki, sən nə qarmaq istəyirsən? Bu K-lar eyni olduğu üçün buradan yola çıxacaqsan. Qarışmasın qoy. İndi də başlayaq. Gələk sualın önəmli yerinə. Bax, A maddəsinin miqdarı, sən həcmi dəyişdiyin üçün, indi qabın həcmini dəyişmirsən, amma demir ki, həcmi artırmısan, azaltmısan, sən tuta bilmirsən ki, sola mı gedib, sağa mı gedib reaksiya, oradan tutmaq olmur. Həcmi dəyişmişəm deyir. Amma burada gül kimi məlumat var. Day balam, bax, A-nın mol sayı 1 olub deyir. A 0.8 idi bu yazıq.
İndi 1 olubsa artıb mı, azalıb mı bala? Artı var. Onda reaksiya hara doğru yönəlib deməli? A'ya doğru. Deməli A nə qədər artıb bala? Bax, gör nəticə indi burada. Bu plus 0,2 artıbsa, indi A artıbsa reaksiyada B ilə C nə etməlidir? Da çünki A yaranıb da. A yaranıbsa A hardan göydən düşür uşaqlar? Göydən A yağır. A hardan yaranır? B ilə C'dən yaranır da. İndi bu plus 0,2 olubsa bunlar nə olacaq? Nisbətlər qanunu ilə, hə, əmsallarına görə. İndi bu yazılan əmsalları 1-dir də. Ona görə çıx 0,2, çıx 0,2 azalırlar. Aydın uşaqlar? Elə bir bilirsiniz bu nəyə bənzəyir? Biz normalda BST qaydasında işləyəndə başlanğıc maddələr, yəni reagentlərdə bunlar axı sərf olunurlar, məhsul yaradırlar, düzdürmü? Orada reaksiya sağa doğru getdiyi üçün, məhsula doğru getdiyi üçün. Çünki məhsul axı başlanğıcda olmur. Ona görə bunlarda çıxırıq, bunu amma artırırıq. Amma bu test suallarında ola bilər də ki, sola da gedə bilər, sağa da gedə bilər. Vəziyyətdən asılıdır orada. Ona görə siz özünüz müəyyən eləməlisiniz ki, reaksiya əgər sola doğru gedibsə, soldakılar artırsa, həmin nisbətə sağdakılar azalır. Yox, sağdakılar artırsa, həmin nisbətə soldakılar azalır da məcburən. Bunun nəyi çətindir? Düzgün deyin ama. Hə. Qutarda sual, balam bunu yazmışsınız. Sual qutardı da. Sual o keçdi qutardı da. Heç nə qalmadı burada. 08 1 qaldı. Sıronda altdan, hə, sıron 2 sərf olundu. Sıron 4 qaldı yerdə. Sıron 8-dən sıron 2 sərf olundu. Sıronda 6 da bunun yerdə qalanıdır. İndi bir şey var ki, axı sən həcmi dəyişmirsən. Sənin həcmin 2 litr deyil bala, düzdürmü? İndi yeni həcm nədir? V-dir yeni həcm. 1 böl V yeni həcmdir. Sonra 4 böl V yeni həcmə bölüb qatlığı tapırsan. Sonra 6 böl V yeni həcmə bölüb qatlığı tapırsan. Və K da 0,3'tür. 0,3 bərabərdir sağ böl sol. 0,4 böl V vuraq 0,6 böl V bölək 1 böl V. Yəni sən elə bil ki 2 ilə işləyə bilməzsən. Nə sən axı 2 deyil həcmin. Dəyişib bu həcm. Yeni həcmlə işləməlisən və sağa da sola bölüb tapırsan. Məndə bir sizlə problem var. Mən kartede düzünə gedən reaksiyanı əksinə ilə reaksiya bölmürdüm. Məsələn, mən burada hər şeyi düz yazıb, axırda məxrəc surəti səhv salmışam. Heç mən başa Balam bax bildim. Sən yəqin ki beynin qarışıb ki, bu reaksiya bu istiqamətə gedib deyə düşünmüsən ki, bura bölür. Bəli. Hə, o şey olmaz. Reaksiya standart olur. Reaksiya bizə bunu veriblərsə, həmişə reaksiyada gördükləri eləməlisən. Sonra o sola döndü, sağa döndü, o sonraki o ayrı problemlərdir. Sən bu reaksiyada nə görürsən cari olaraq? Burada B ilə C sağda, solda A. Aydındır? Onlar elə bil ki, niyə K sabit qalır? Özlərini bu reaksiyadakı kimi stabilləşdirməyə çalışırlar deyə sabit qalır. Yoxsa reaksiya ayrı cür sən istiqaməti dəyişsən, yəni solu sağa bölsən, K-nı sabit saxlayanlar axı bizərdir. İndi başa düşdüm mən. Ona görə həmişə reaksiyada nə görürsənsə, onu bölməlisən sən. Uşaqlar hamı aydındır? Bəli. Bəli. Bax, problem varsa deyin bir də bakalım, narahat olmayın. Kimdə problem var desin. Yoxsa buna ait bir dənə də sual var. Burada var buna ait bir dənə də sual. Yoxsa bir dənə buydu elə. Bir dənə buydu. Bir dənə də güvəndə buna ait var. Ona da baxarız. Güvən deyirəm. Hədəfdə buna ait var. Ona da baxarıq inşallah. Problem yoxdur. Başqa sual uşaqlar. Hə, burada maraqlı suallardan biri deyəlim ki, elə 32-dir. 31 də yaxşı. 31 yox. 30 indi baxdığımız da yaxşıydı. 32 də maraqlıdır. 32 kimi işləyib bəs? Aha. Böyle burada sual qoymamısan. Rövşən işləmsən? Eyvallah. Ben işlemişim ben. Eyvallah. Deməli 32-də
Nədir məsələ uşaqlar? Burada gəlin bununla bağlı. Attığım tarazlıq seminarı kampda var idi isə ona inanıram ki çoxunuz yola verdi baxmısınız. Elə yoxsa canı içərindən baxmısınız. Onlar orada biz daha başa düşənlərdir. Gələri problem yoxdur. Niyə açılmamış? Bunu nəyə görə açıb indi deyirəm? Birdən çünki dördüncü qruplarda elədir ki vəziyyət yeni tip suallar həmişə e, daha aktualdır da. Yəni bu tip suallar çox deyil proqramda. Azdır. Ona görə oradan yeni tip sual salınma ehtimalı həmişə daha çox olur ki imtahanda hər dəfə yeni tip sual gəlir axı. Bir dəqiqə. Nə oldu ki rəsmi? Niyə açılmır ki? Allah'ım bağırdı. Burada çox o tərəflərə getməyəcəm. Elə əsas Ya, deməli, bax, burada bir məsələ var. Biz deyirik ki, bax, K-nın qiyməti necə hesablanır? Məhsulların qatılığı əmsal nəzərə alınmaqla bölünsün reagentlərin qatılığı təbii ki, əmsal nəzərə alınmaqla, düzdürmü? İndi əgər K-nın qiyməti kəsirin cavabı birdən böyükdürsə, avtomatik olaraq o kəsirin sürəti böyük olmalı. Düzdür uşaqlar? İndi bu kəsirin sürəti əgər böyükdürsə, təbii ki, o deməkdir ki, məhsulların qatılığı bu tarazlıq prosesində daha dominantdırlar da, daha çoxdurlar. Aydın uşaqlar? Ona görə K-nın birdən qat-qat böyük olması və ya birdən nə qədərsə böyük olması bu o deməkdir ki, reaksiya daha çox sağa istiqamətlənib və məhsulların miqdarı orada çoxdur. Əgər K-nın qiyməti birdən kiçikdirsə, bu o deməkdir ki, reaksiya sola istiqamətlənib və reagentlərə tərəf yəni. Və orada reagentlərin qatlığı daha çoxdur. Çünki yenə K-nın qiymətinin, kəsirin cavabının birdən kiçik 0,001-lər məsələn alması bu onu göstərir ki, kəsirin məxrəci gərək böyük qiymət alsın ki, sürətindən böyük olsun ki, kəsirin cavabı birdən kiçik qiymətlər ala bilsin. Bu aydın uşaqlarım ya? İndi burada K-nın qiyməti ilə bağlı bir məsələmiz var uşaqlar. Müvəqqəti və deməli, məsələn, bax, belə bir sual veriblər bizə. Bir dəqiqə. Hə. Bax, belə bir sual veriblər bizə. Tutaq ki, deyir ki, KT verilmiş şəraitdə bu reaksiyanın tarazlıq sabitinin qiyməti 57-dir. 700 Kelvin temperaturda, yəni müəyyən bir temperaturda da. Həmin verilmiş bu şəraitdə qapalı qabda H2-dən bu qədərdir, yod 2-dən bu qədərdir, H-yoddan bu qədərdir. Reaksiyanın hansı istiqamətə gedəcəyini müəyyən edək. Normalda uşaqlar, bax, H-yod mənim əlimdə olmasa, H-yod olmasa, məhsul olmasa, mən bilərəm ki, H2 ilə yod 2 reaksiyaya girəcək və bunlar birləşib H-yodu yaradacaqlar. Avtomatik olaraq özüm mən tənliyi quranda başlanğıc delta tarazlıq qururam və deyirəm ki, H2 ilə yod 2 birləşdiyi üçün bunlar sərf olunurlar və bunu yaradırlar. Ona görə bunlarda çıxıram. Niyə siz H-yodun məhsulun sərf olunması ilə deltası ilə tarazlığı eyni götürürsünüz? Çünki
H2 ilə yod 2 sərf olunur, azalır. Amma H yod alınır burada. Çünki bu başlanğıcı sıfırdır deyə alınır. Və nə qədər alınırsa, plus 2 alınırsa, elə 2 də tarazlıqda olur. Ona görə biz deyirik ki, bu suallarda, işlədiyimiz əvvəlki suallarda, yəni, məhsulların deltası ilə tarazlığı ona görə eyni olur. Çünki onlar alınır, yaranır yəni. Və həmin qədəri tarazlıqda olurlar. Amma indi bəzi suallar var ki, orada artıq bizə verilən miqdarlarda H-yod məhsulun özündən də var. İndi mənim əlimdə H2 də var, yod 2 də var, H-yod da var. Mən uje baxanda axı məhsul sıfır olmadığı üçün mən uje deyə bilmərəm ki, reaksiya sağa doğru gedəcək. Belə də gedə bilər, belə də gedə bilər. Uje burada müəyyən etmək olmur ki, tarazlıq sağa doğru mu gedir, sola doğru mu gedir? Hal-hazırda vəziyyət necədir onu bilmək olmur. Yenə deyirəm, bu sıfır olanda məcburdur ki, axsın bu tərəfə doğru. Amma sıfır deyil axı. Müəyyən qədər miqdar veriləndə nə edirik uşaqlar? Burada özümüzdən müqayisə aparırıq. KM və KT müqayisəsi. Bu nə demək uşaqlar? Həmişə bu tərz suallarda, yəni deyək ki, bayaq güvəndə verdiyiniz sual və ya mənim bu sizdən soruşduğum sual ki, deyir KT-nin qiyməti filandır və sizin əlinizdə H2-dən filan qədər, yod 2-dən filan qədər, H-dan filan qədər verilir. Hər üçü verilir. Və verilmiş miqdarlarda tarazlıq olmur uşaqlar. Və bu sualların kulminasiyası budur ki, sizə sadəcə nə deyir burada? Filan miqdarda. Yəni, reagentlərdən də, məhsullardan da neynirlər? Qarışdırırlar sadəcə. Qarışıq var deyir və ya bu maddələr var deyir. Burada artıq tarazlıq var demir. Bax, test suallarında önəmli məqam o idi ki, deyirdi ki, bu miqdarlarda bayaq oxuduq da tarazlıqdadır sistem. Nəsə eləyirsiniz, yeni tarazlıq yanır. O başqaydı. Amma burada sizə nə deyir? Görün, burada heç mən bu yazdığım sualda burada tarazlıqdadır yazmışam mı bunlara? Yazmışam mı uşaqlar? Qapalı qabda bunlar var sadəcə. Var. Amma tarazlıq yoxdur. Deməli, bu miqdarlar nə eləməlidirlər? Tarazlığa gəlmək üçün ya bu yana istiqamətlənməlidir, ya bu reaksiya bu yana istiqamətlənib özünü tarazlaşdırmalıdır. Bunun üçün uşaqlar nə eləməlisiniz? Həmişə bir müvəqqəti K hesablanmalıdır. K tarazlıq bizim sonda gedəcəyimiz nöqtədir uşaqlar. Tarazlıq sabiti bizim sonda gedəcəyimiz yekun nöqtədir. Müvəqqəti K-nı hesablamağa niyə ehtiyac duyuram? Çünki K müvəqqəti dediyim şey maddələrin o ilkin verilən miqdarlarından bir müvəqqəti K tapılır. Müvəqqəti K. Və bu müvəqqəti K ilə K tarazlıq müqayisə olunur. Bunlar bərabər olanda tarazlıq yaranır həmişə. Məsələn, düşünək ki, özümdən bir dənə müvəqqəti K hesablamışam. Verilən miqdarlarla da elə bir ki, tarazlıq yoxdur, amma yalandan bir dənə K hesablamışam. Görürəm ki, bu K müvəqqəti hesabladığım K tarazlıqdan balacadır. Ona çatmaq üçün nə etməli uşaqlar? Artmalıdır. İndi K-nın qiyməti necə hesablayırıq biz? Məhsul böl reagent. K-nın qiyməti artması üçün, müvəqqəti K artması üçün hara doğru yönəlməlidir? K-nın kəsirin cavabının artması üçün məhsula tərəf. Deməli, reaksiya məhsula tərəf getməlidir ki, K-nın qiyməti artıb gəlib KT-yə bərabər olsun. Əgər birdən, deməli, KM, yəni tapdığın müvəqqəti K tarazlıqdan böyük olsa, müvəqqəti K gəlib ona elə bir ki, KT dəyişə bilməz. KT standartdır, bu dəyişməməlidir heç vaxt. Həmin temperatur dəyişməməlidir. Ona görə K müvəqqəti özünü ona çatdırmağa çalışır. Müvəqqəti K azalıb nə etməlidir uşaqlar? Özünü ona çatdırmalıdır. Müvəqqəti K-nın azalması üçün nə olmalıdır? Yenə də reaksiya gərək kəsirin məxrəci böyüsün ki, K-nın qiyməti azalıb gəlib çatsın ona. Yəni, sizin indi burada verilmiş qiymətlərinizi baxanda hesablayın bir daha K-nı burada uşaqlar. Verilən qiymətlərə görə K-nı bir daha hesablayın.
K bərabərdir. Yəni təqribi hesaplasanız mənə yarayır. Dəqiq rəqəmə ehtiyacım yoxdur. K bərabərdir 8 edir uşaqlar. Yenə deyirəm, elə belə rəqəm olsa yarayır yəni. Deməli, bu K-ya mən K tarazlıq deyə bilərəmmi uşaqlar? Niyə bilmərəm? Ya yalançı K deməliyəm, ya müvəqqəti K deməliyəm. Niyə müvəqqəti və ya yalançı K deyirəm? Axı mən bayaq da dedim, bu cümlədə mən tarazlıqdadır sözünü yazmışam uşaqlar. Yox. Sadəcə müvəqqəti bir K kimi baxıram. Niyə müvəqqəti K kimi baxıram? Hal-hazırda tapdığım o K ilə, həmin o K ilə KT-ni müqayisə eləyəcəm. Normalda KT 57-dir uşaqlar. 57-dir. Amma mən hal-hazırda burada nə tapmışam? 8 tapmışam. Deməli, bu müvəqqəti K gəlib 57 olanda nə olacaq? Tarazlaşacaq reaksiya. İndi müvəqqəti K-nın 8-in 57 olması üçün artması mı lazım, azalması mı lazım uşaqlar? Artması lazımdır. K-nın qiymətinin artması üçün məhsul mu, reagent mi böyüməlidir? Məhsul. Deməli, onda bu reaksiya məhsula doğru getməlidir. Amma uşaqların çoxu çaşır nə qarır? Hə, H-yodun miqdarı 0,4-dür, bunlar balacadır. Qoy bu çoxdur deyə bunu göndərin bu tərəfə doğru. O şey mümkün deyil, uşaq elə yanaşma heç vaxt olmaz. Niyə? Bu çoxdur, bu azdır, bizə nə dəxli var ki? Reaksiya özü biləcək ki, hə, mən hara doğru yönələcəm, o K müəyyən edir onu. Aydındır? Yəni, burada siz kör təbii formada yanaşa bilməzsiniz ki, H-yod 0,4-dür, bu çoxdur deyə, qoy bunu bu tərəfə doğru göndərim. Bu yanaşma qətiyyən uşaqlar, belə şeylər olmaz. Nə deməlisiniz siz? Müvəqqəti bir K hesablamalısınız verilən miqdarlardan. Tapdığınız o K ilə yekun gələcəyiniz nöqtəni müqayisə eləməlisiniz ki, 8-əm hal-hazırda. 57 olmaq üçün artmalıyam. K-nın qiymətinin böyüməsi üçün, cari qiymətdən böyüyüb 57 olması üçün nə etməlidir? Artmalıdır. Kəsirin qiymətinin artması üçün də sürəti artmalı, yəni məhsul artmalı, məxrəci reagenti azalmalıdır ki, kəsirin cavabı böyüsün. Ona görə məhsullara artmalı, reagent azalmalıdır. Yəni tarazlıq sağa doğru istiqamətlənməlidir. Məsələn, bir cavabında deyəcək ki, məsələn, hansı istiqamətə getdi? Sağa doğru getdi. Bunu tapdınız. İki cavabında deyəcək ki, nəmhaşodun qatlığı artmışdır. Bu da doğrudur. Aydın uşaqlar? Bəli. Hə. İndi aydındırsa, aydındırsa. Bunu qoyaq kənara. Sualı özünüz işləyin, gözləyirəm. Nə işlətmək? Deməli, izaha baxmamısan işte. Ay bala. Oxuyanda aydın olurmuş deməli. Hə, uşağa gözləyirəm. Gözləyirəm çocuklar. Alanlar oldu. Hamı tapdı uşaqlar, yoxsa hesablayan var hal-hazırda? Elmar alındı. Sınavdan yazmışdım. Aysel səndə alınmamış deyəsən. Nə alınmamış? Peki, baxın. Bax, görəm, gözləyirəm. Bax, denəmlər. Bax, denəmlərim, alınır mı? Güzel yoldaşlar. Gözləyirəm uşaqlar.
Mən C tapdım. Ne tapdın? Ha, C bəndi. mən C bənd dedim. Aha, C bəndi. Yaxşı. Digər yoldaşlar. Aysel alınmadı bu amma də. Nuraylar. Təxmin tapdım. Təxmini niyə bana? Deməli. Aysel, mən də görüm. Burada K'nın neçə tapdın balam sən? Birinci müvəqqəti kan tapacağıq. Tap balam, neçə tapdın? Olacaq 4'ün kvadratı bölünsün. Həcm 2 litrdir. 4 bölünsün. Birinci bütün hamısını 2'ye böləcəyik. 2'nin kvadratı bölünsün. 2 vurulsun kvadratı. 1'in kvadratı. Aha. Neçə 2 eləyir, də desən. 2'ye bölməmişdim. 2 eləyir, onda KM, düzdürmü? İndi müvəqqəti K2-dir. Gör nə qədər asan sual olur. Bax, bir dənə fikir vermişəm. Belə eləyəndə görün necə asan olur. Müvəqqəti K2-dir. Getmək istədiyin tarazlıq sabitini də sənə 1 verib. KT də 1'dir. İndi sən 2-dən 1'ə artmalısan, azalmalısan bala. Azalma. Yəni Görə bu gəlib özünü buna çatdırmalıdır da. K tarazlıq yazmışıq. K tarazlıq dəyişən şey deyil. Bu referens alacağın, gedəcəyin yerdir, yekun yerdir. Bu amma K müvəqqəti hələ özünü ona çatdırmalıdır da. 2-dən 1'ə getmək üçün uşaqlar nə olmalıdır? Bir dənə diqqətlə baxın görün bura. Niyə böyüdürsünüz bu suallar gözünüzdə? 2-dən 1'ə K azalmalıdır. K nəyə bərabər uşaqlar? Məhsul bölünsün reagentdir də. K-nın azalması üçün kim böyüməlidir? Reagent bölüm. Məxrəc böyüməlidir, reagent böyüməlidir. Sola doğru. Onda sola doğru göndər getsin də bu reaksiyanı. Nəyə çətindir bunun? Kan müvəqqəti 2 olur. Mən bayaqdan bir tapdım. Elə 1 olmaz ki bulan. 1 olsa mənası olmaz sualın. 2'yə böldükdə həcmi 2 litrdir axı. 2'yə böldükdə hamısını. Bu zetin kvadratıdır. 4 bölək 2 vur 1. Z əmsalı 2-də axı bala. 4x2 4z var da indi. Hərəsi 2'ye böləndə 2 1 2 düşmür. 2'nin kvadratı bölünsün. 2'nin kvadratı bölünsün. Yox, y 1'dir, x 2'dir bala. 2 1 2 x 2 y 1'dir. Sən y-i 2'nin kvadratını yüksəldirsən. Y-in qiyməti 1'dir, axı 1'in kvadratıdır. Uşaqlar hamıya aydındır, baxın görək. Naibə aydındır indi. Ben onu yazmıştım zaten. Yazdınız. Fatimə, Bəli, aydın. Mehriban sənə problem var mı böyle? Bəli. Yaxşı. Digər yoldaşlar, Nərminələr, Nuraylar. Hamıya aydındır. Bəyim. Əsbət, sən bunu yazmamışdın deyəsən. Ben yazmamıştım ama başa düştüm yazdım. Tahirə sən? Aydındır mən. Yusuf, yazdın bunu sən? Yazmamışdın sən də. Ben de yandım pardon. 31'ə. Baxaq. Ozonator cihazından 10 mol oksigen keçirilir. Əmələ gələn qarışıqda qazların ümumi mol sayı götürülən oksigenin mol sayından 20% az olduğu anda tarazı əmələ gəlir. Tarazı sabitinin qiymətini müəyyən edin. Reaksiyadan qalan həcmi 2 litrdir. Deməli, ozonator cihazından 10 mol oksigen keçirilir. Burada oksigen təbii ki çevriləcək ozona. 3 oksigendən 2 ozon alınacaq. Və burada əmələ gələn qarışıqda qazların ümumi mol sayı götürülən oksigenin mol sayından 20% az olduğuna tarazı yaranır. Götürülən oksigen 10'dur.
Götürülen oksigenin mol sayından 20% az olanda, yani 8 mol olanda, aydındır. 10 moldu. 10 moldan 20% az 8 mol deməkdir də. 8 mol olanda tərazı qərarlar. Aydındır bu cümlə? Hə. İndi bundan sonra başlanğıc delta tərazıdır. Başlanğıc 10 budur. Bunun başlanğıcı yoxdur. Bundan x sərf olunur, 3x sərf olunursa yazıram. Bundan 2x sərf olunur. Aydındır, sərf olunmalar nisbətdə olmalıdır axı. 3x-in 2x-ə. Nisbətdə yazdım sərf olunmaları. Bunun yerdə qalanı 10 çıx 3x olur. Bu da 2x alındığı üçün 2x elə tarazlıqda olur. Və bunları cəmləyirsən, və bunları cəmləyirsən. Bərabər edirsən, tarazlıq anında 8 var deyir. 8-ə. Aydındır? 10 çıx x bərabərdir 8, x bərabər 2 eləyir. X-in də yerinə 2 qoyursan, 10 çıx 6 bura 4 eləyir, burada 4 eləyir deyəsən, elə? Və qabın həcmi 2 litrdir. 2-yə bölüb bunları mütləq nəzərə alırsınız da həcmi. 2-yə bölüb bərabər edirsiniz, şey tapırsınız. Nədir onun adı? K-nı. Aydınlam ya? Belə görürsünüz uşaqlar, eyni şeylərdir hamısı vallahi. Gözünüzdə böyütməyin bu tarazlığı. Təsir etmə amillərdə. Vallahi. Tarazlıqda bir problemim var. Hı. Bir də aldıqdan aça bilərsiniz. Onunla bağlı bir şey yazasıram. De. Məsələn, fərz edək ki, bizə reaksiya verir. Məsələn, oksigen, CO2 sualına. Bizə deyir ki, qabın həcmini fərz edək 5 dəfə azaldanda sürət necə dəyişər? Mən öz fikrimi deyim. Məsələn, həcmi 5 dəfə azaltmışamsa, mən düşünürəm ki, C bərabər n bölü V-dirsə, 5 dəfə azaltsa, C-si 5 dəfə artıq. Bütün o qaz halında olan maddələrin qalxdığına təsir göstərirəm buna. Amma belə cavablarım səhvdir. Bəli, indi sənin orada həcmi 5 dəfə azaldanda təzyiq 5 dəfə artır, düzdürmü? Ona görə bunun əmsalı 1, bunun əmsalı 2-dirsə, deməli 5 dəfə buna görə, 25 dəfə də buna görə artacaq da sürət. Elə olmur. 5 vur 5-in kvadratı da. Mən qismən nə çalışıram? Həcm azalıbsa, həcmin az tərəfinə getsin də. Həcm azalıbsa, həcmin az tərəfinə getsin. Bu reaksiya bu. Necə? Sağa getsin də. Reaksiyonsuz sağa gedir də burada. Başlanğıcı da idi. Bildim müəllim, başa düşdüm. Reaksiyon sağa gedir. Bir də ki plus. Bu reaksiyonsuz ki dönər reaksiya deyil. Bu reaksiya bir istiqamətlidir. Onsuz ki, bu istiqamətdə heç bunların əmsalının önəmi yoxdur ümumiyyətlə. Çünki bir tərəfli gedən reaksiyadır. Bu aydındır yanma reaksiyasıdır. Geri dönüşü yoxdur bunun. Və burada düzünə gedən reaksiyanın sürəti də qatılıqla olsa S ilə yazırsan. Təzyiqlə olanda da V bərabərdir. K vuraq. P CH4'ün vuraq. P oksigenin ama kvadratı. Aydındır? Aydındır müəllim. Çox sağ olun. Biraz. Ya. Bir qanunla ion rabitə, kovalent rabitə, orada maddələrin qaynama temperaturlarını necə müqayisə edilir? Belə müqayisə edə bilərsən. Deməli. İyon rabitədə bu iyonlar arasında cazibə qüvvəsi təbii ki daha çoxdur. Yəni məntiqlə düşün ki, məsələn, müsbət üçlü bu iyonla mənfi üçlü bu iyon mu bir-birinə möhkəm bağlanar, yoxsa məsələn, arada H2O molekullarındakı kovalent rabitə mi daha möhkəm bağlanar? Axı, müsbət mənfi qütblər daha möhkəm cəzb edir. Burada heç yazdıqların xatırlayırsınızsa, adi H-xlorda heç deyirdik ki, müsbət və mənfi yazmaq belə doğru deyil. Bu qismən müsbətdir, bu da qismən mənfidir, düzdürmü? Ona görə bu kovalent rabitəli birləşmələri nəzərən, iyon rabitəli birləşmələrdə cazibə qüvvəsi daha təbii ki, yüksəkdir, daha möhkəm bağlanırlar. Ona görə də iyon rabitəli birləşmələr kovalent rabitəli birləşmələrdən
daha yukarı temperaturda eriyirler. Eyni zamanda atom kristal qəfəsindən, əgər kristal qəfəslərdən sual versələr, kristal qəfəslə bağlı bir sualın sənin, yoxsa rabitə edir sual? Nuray. Halde müxtəlif Hə. maddələr verir. Kristal qəfəsinin tiplərinə müxtəlif maddə veriləndə, atom kristal qəfəsi içlərində ən yuxarı ərimə və qaynamaya malik olanlar olur. Atom kristal qəfəsi. Niyə? Çünki orada düyünlərdə sırf atomlar yerləşir. Və onlar atomlar yerləşdiyi üçün onu əritməyə, qaynatmağa çox yuxarı temperatur lazım olur. Ən yuxarı atomdur. Məsələn, nümunə düşün də öz beynində. Almaz məsələn atomdur. Nə bilim, silisium karbid atomdur. Silisium O2 atomdur. Aydındır? Yəni ən yuxarı atom kristal qəfəsində olur. Aydındır? Məsələn, bəs kovalent rabitədə H olur, bir də H. Kovalent rabitə molekulyardır da artıq. Molekulyar quruluşa malik olurlar. Əsasən molekulyar olurlar. Onlar ən aşağı olur. Belə gedək. Atomda ən yuxarı olur. Ondan sonra iyonda ona nəzərən nisbətən indi düzdür arada istisnalar ola bilər, bir-birini kəsə bilər, az ola bilər. Onlar başqa ümumi tendensiya olaraq atomda yuxarı olur, iyonda ondan aşağı olur. Sonra molekulyarda ən aşağı olur. Metalda da yuxarı olur bir də. Metalların özündə də. Metal kristal qəfəsində. Hə, molekülləri nəsə deyirdim də görün bir dənə. Tam molekulyarda H2-də verib H bulurdu. Hə. İndi burada təbii ki, polyarda rabitə axı polyar olduğu üçün daha möhkəm bağlanır axı, düzdürmü? İndi burada təbii ki, bunların qaynama temperaturlarına bunların polyarlıqları təsir edir. Ona görə H-xlor H2-yə nəzərən daha yuxarı temperaturda qaynayır. Çünki o molekullar arası cazibə qüvvələri var da. Ya o molekullar bir-birlərinə deməli hidrogen rabitəsi ilə bağlanır. İndi burada hidrogen rabitəsi yoxdursa, molekullar arası ya Van der Waals qüvvələri olur, ya molekullar arası London qüvvələri var, London qüvvələri olur, ya yəni orada dipol-dipol qüvvələri deyirlər. Məsələn, H-xlorda müsbət mənfi qütblər var. Bu çoxlu müsbət mənfi qütblər olan molekullar var. Aydındır? Bir var, bunlar bir-birləri ilə əlaqə yaradanlar. Bir də var, H2 yazığında heç qütbləri yoxdur, axı düzdürmü bala? Bir də var, bunlar bir-birinə əlaqə yaradanlar. Təbii ki, burada molekullar bir-birini müəyyən qədər tuturlar, düzdürmü? Mənfi, müsbət bir-birini müəyyən qədər cəzb edirlər. Ona görə polyar molekulların qaynaması qeyri-polyarlardan daha yuxarıdır tendensiya olaraq. Aydındır? Bəli, mənim. Bir də müəllim, sual var idi ki, hansı elementlər verilmişdi, hansının elektromənfiliyi böyükdür. Mən də bunu elektron konfigurasiyasına görə yazdım. Ona görə bilmək. Hə, aha, hə. Amma cavab səhv. Necə götürdün bir dənə? Mən də hər birinin elə bir elektron konfigurasiyasının sonunu yazdım. Hansının qrupu çox dövrü az idi, onu götürdüm. Tam doğru eləmirsən. Bəlkə indi orada təsisiz qaz falan veriblər sən çaşdırmaq üçün bəlkə. Düz götürmüsən, amma təsirsiz qaz varsa təkcə ona olmaz da. Təsirsiz qaz çünki oje götürmək düzgün deyil, aydındır? Məsələn, silisium və hidrogen var idi. Mən silisiumu seçdim. Çünki silisium 4-cü qrupu çoxdur deyil. İndi orada biz bir məlumat yazmışdıq ki, düzdür. Oksidləşmə dərəcəsində demişəm də bunu balam ki, göndərdiyim video qeyti də var. Kitabı oxuyursan sən bala? Bor, silisium, bir də metallar. Bor, silisium, metalları görəndə hidrogen nə olur? Ay sağ ol. Özün deyirsən də bunu, elə deyil. İndi onları görəndə əgər mənfi olursa, sən bir də durub dərəcə yazmamalı, elə konfigurasiya yazmamalısan da. Boru, silisium, metalı görəndə deyəcəm mənfi olursa, deməli bunlardan elektronu alır ki mənfi olur da bu. Onda onlardan daha elektron mənfidir. Aydındır? Bor, silisium, metallar. Və indi bir məsələ var da, hidrogen də müəyyən qədər qeyri-metaldır. Prosto yazığın yeri yurdu, onu gah 1-ə qoyurlar, gah 7-yə qoyurlar. Yəni, o demək deyil ki, o bütün qeyri-metallardan zəifdir. Bordan da, silisiumdan da daha qeyri-metaldır əslində. Aydındır?
Bəli. Bu cümleyi de saklayın. Bor, silisyum, metal. Zaten bor, silisyum, metal görəndə bu üçün yadda saxlasa sırasıyla. Zaten metallara göre məcbur ne olmalıdır? Metallar müsbət olduğu için hidrogen mənfi olmalıdır. Onda bunları da mənfi de hidrogen. Aydındır? Sıranı bütün yadda saxlasaz. Aydın. Sonra uşaqlar. Təsir edən amillərdə sual var. 31. Orada cevapsın. 1-2 olmalı. Hele bir var ya. 31'de bir dakika. Bakmıyorum. Solda problem var idi. Temperatur tarazlık sola yönelir. Bu düzdür. Seyirci metodolojisi tarazlık sola yönelir. Bu da düzdür. Ha, 1 ile 2 doğru. Başka? 29'da. Dostum bu ikinci reaksiyonu tarazlıqda necə saxlayırlar o maraqlıdır biraz. Bu tarazlığı olur ki bu tarazlığı olmur axı. Çox olur. Ümumiyyətlə bu reaksiya tarazlıq yəni dönər bir reaksiya deyil axı. Mesela. Sonra 29. 29. Deməli, N2 və NH3-ün qatıqları bərabər olduğu anda tarazlıq yaranır. Tarazlıq formu şəraiti dəyişdirir. Yeni tarazlıq yaranır. Yeni tarazlıq yaranında N2-nin qatıqları NH3-dən böyük olarsa, heç də uşaqlar elə bil ki, elə bir dənə tarazlıq yaratmışsınız ki, o tarazlıqda N2 ilə NH3 bərabərdirlər. İndi yeni tarazlıqda N2-nin qatlığı böyük olubsa, deməli N2 bərabər qiymətdən N2 böyüyübsə, deməli tarazlıq hara doğru yönəlib uşaqlar? N2'ye doğru yönelip de sola doğru yönelip de bunu necə? Uşaqlar belə bir ki əvvəl elə bir tarazlıq var ki N2 də 5'dir, NH3 də 5'dir tarazlıqda. Bərabərdirlər yəni. Sizə deyir ki nəsə eləmişik. Sonra N2 artıq 5'dən olub 7-8. Deməli N2'ye doğru yönəlibsə, yəni reaksiya sola doğru yönəlib deməkdir. Aydındır? İndi siz baxmalısınız ki, nağarsam sola doğru yönələr. H2 əlavə eləsəm sağa doğru yönələr. Təzyiq azatsam əmsal çox olan yerə doğru, sola doğru gedər. Bu mənə yarayır. Temperatur artırsam, bura müsbət yürüdüyə, sola doğru gedər. Bu da mənə yarayır. Həzmi azatsam, təbii ki, olmaz. Çünki həzmi azaltmaq təzyiqi artırmaqdır. Təzyiqi artırsaq da deməli sağa doğru gedər. Aydındır? Hayır. Niyə yazmamışıq babamı? Neçə dil olub ki burada? Başqa? Ben 16'da külü verdim. Onu yazmalıyım. Baxın görün, niyə verməyik? 16. Hə, bu reaksiya indi yanma reaksiyası eksotermik olur da. Yəni onu özün yazmalısan. Düz indi elə reaksiyalar var ki orada başqa reaksiyaları verməlidir. Amma yanma reaksiyaları təkcə N2 ilə O2 reaksiyası yanma adlanmır. Bu bir dənə oksigenlə olsa da endotermikdir. Qalan bütün reaksiyalar oksigenlə yanmadır və eksotermikdir. Aydındır? Evet. İndi burada verməməkləri normaldır. Amma normalda indi belə bir reaksiyadırsa, nə deyim məsələn mən sənə? Məsələn, A bəndində kimi reaksiya. Düzdür, parçalanmadır. Parçalanmalar endotermik olur. Amma istisnalar kifayət qədər var. Yəni, belə reaksiyaları verməlidirlər. Aydındır? Ben Onda müəllim N2 plus O2 NO reaksiyasından başqa qalan istisnalar əzbərləməyə ehtiyac yoxdur. Yəni Qalan istisna orada demək olar ki, yox. Bir də karbon disulfidi də bəzən salırlar. CS2. Birləşmədir, amma mənfi küydür. Elə bir yəni reaksiyaları verirlər, yəni küyləri. O barədə problem eləmirlər, yəni küyləri verirlər. Bugün yolda istisna edirlər.
Yo, o da elə ekstermikdə axı. Karbonla kükürddə idi. N2 ilə O2-də idi. Əsas elə bizə düşənlər budur. Düzdür, orada istisnalar kifayət qədər çox var. Prosta ümumi olaraq deyirik ki, birləşmə əksərən ekstermikdir, parçalanma əksərən endermikdir. Yəni hamısını şamil eləmək olmazdan. Soru uşaqlar, növbəti sual. Burada başqa sual yoxdur. Hədəfi açın uşaqlar. Bəli. Hədəfdə suallar. Ne oluyor? Neçə? 12. 12. Hə, Mənim ona baxaq da əvvəl. baxın. Mən o yalnız düşünürəm, belə bir cavabımız təəssüf ki, yoxdur. Nə düşünürsən? Züc. Yalnız 3. Olsa deməli səhv edəcəksən. Tarazi qanunda hər iki istiqamətə gedən reaksiyanın sonucu sıfıra bərabər olur. Tarazi qanunda hər iki istiqamətə gedən reaksiyanın sonucu sıfıra bərabər olur. Yalnız 3. Doğru deyil. Elə bildim doğru deyirsən. 3 deməli doğru deyil. Əla. Axıra qədər gedir. Də tarazlıq varsa axıra qədər getməz bu reaksiya. Bəs homogendir axıra qədər gedir. Bəs 2-yi niyə səhv götürmürsən ki sən? Müəllim, bilirsiniz mən nə düşünürəm? Biz normalda diri reaksiyada çöküntü və yaxud da qaz alınanda reaksiya axıra qədər gedir, olduq tardiyyətdə. Hamı, məsələn, enoxlor alınıb da qaz alınıb ancaq və axıra qədər gedər reaksiya. O nə zamandır? Yəni bizə tarazı işarəsi verilməsə və ağız açıq qabda nəsə proses aparılırsa, onda qaz alınında qaz uçur gedir, ona görə deyirik ki, qaz alındısa çıxdı getdi qaz və bunun geri dönüşü yoxdur. Amma məsələn N2 plus H2 NH3 alınır. Tabii bu reaksiyada 1000 dənə tarazlıq sualı işləmişik. Nə tər tarazlıq olur burada? Çünki bu qapalı qabda aparılır və alınan amoniaklı parçanı geriyə dönür. Ağzı açıq qabda aparanda qaz uçur gedir deyə biz deyirik ki, hə, qaz çıxdı getdi, alınan qaz çıxdı getdi, aydındır. Ona görə burada tarazlıq yaratmağın mənası yoxdur. Amma indi burada bu reaksiya məcburən qapalı şəraitdə aparılmalıdır. Çünki girənlər də qazdır. Onları saxlamaq üçün sən məcbur qapalı şərait yaratmalısan və alınan da həmin anda geriyə dönür və tarazlıq yaranır burada. Və özü də sənə tarazlığın işarəsini verib də. Sən artıq orada düşünməlisən ki, tarazlıq varsa mütləq reaksiya dönərdir. Aydındır? Yəni, axıra qədər getməyib. Tarazlıq varsa mütləq. Soruşacaqdım, yadımdan çıxdı. Hə. Yəni, ümumiyyətlə tarazlıq suallarında tarazlıq yaranırsa adı amoniak sualı. Amoniak alınır, amma uçub getmir. Niyə? Çünki sən bu reaksiyanı aparmaq üçün olsun ki, girənlər də qazdır. Görürsən? Sən də bu qazları havada reaksiya daxil edə bilməzsən ki, amoniakı almaq üçün qapalı şəraitdə reaksiya daxil edə bilərsən. Qapalı şəraitdə də N2 ilə H2-ni görüşdürəndə alınan amoniak qayıdır bunlara parçalanır. Bir tarazlıq yaranır. Sonra 12. 12-ni kim düz yazıb uşaqlar? Mən. Aha, sənəcə düz yazıb. Əla. Səndən var. Əla. Səni suala. Aha. Səkinə məhkəmə eləyə bilərsən bu sualda? 12-də. Mən tam da belə düz yazmışam deyirdim, amma biraz özümün fikrim var. De görün mənə. Burada deyək ki, mən reaksiya baş verən qabın həcmi kiçildilir. Qabın həcmi kiçildilirsə, onda təzyiq artır demək. Təzyiq artırsa, sistem bunu azaldan istiqamətə getməlidir. Amma burada
hər iki tərəfdə görürük ki, bərabərdir. Onda demək təzyiq təsir eləməyəcək. Burada birincidə deyir ki, hidrogenin qatılığı artır. Burada biraz çaşdım. Onun üçün belə deyim də təzyiqi kənara qoydum. İndi bir məsələ deyim də. Bu sualın kulminasiyası nədir əslində? Lalə xanım, bir balaca da kömək elə görüm. Burada təzyiqə görə gedirik birinci, amma hər iki tərəfdə mollar bərabər olduğu üçün tarazlıq sabitdir. Yəni həcmin dəyişməsi tarazlıq sabitinə təsir eləməyəsidir. Bir də təzyiqin dəyişməsi istiqamətlə dəyişməsidir. Amma biz deyirik ki, qatılığı hesablayanda C bərabərdir nü bölsün V. Əgər həcmi kiçildiriksə, demək hər iki maddənin qatılığı artır. Qatılığı artırsa, yəni hər tərəf maddələr etmişdir. Hə. Uşaqlar, deməli baxın burada C bərabərdir nü bölək V-dir də. Biz elə bil ki qabın həcmini kiçildəndə qab elə bil bu qabdır. Bu qabı Porsche ilə sıxdın, gətirdin elədin bu boyda bir dənə qab. Sən burada həcmi kiçildəndə təzyiqi artırdın. Təzyiqi artıranda solda 2 moldu əmsallar uşaqlar, sağda da 2 moldu. Mollar bərabər olduğu üçün reaksiya nə sola, nə də sağa istiqamətlənmir. Yəni tarazlığa təsir etmir burada. Buna sözüm yoxdur yəni. Təzyiqin artması, azalması tarazlığı sola sağa istiqamətləndirmir. Amma sən əvvəl hidrogenin qatlığını tutaq ki deyirəm, 10 litrlik qaba görə hesablayırdınsa, molunu bölürdünsə ona, axı indi bu sola sağa istiqamətlənmədiyi üçün molları dəyişməyib bunların. Nə soldakının molu artırmayıb, nə sağdakının molu artırmayıb. Çünki tarazlıq istiqamətlənməyib. Amma əvvəl sən o molu bölürdün, 10 litrlik qabda hesablayırdın qatılığı. İndi həmin o molu bölürsən, 2 litrlik qabda hesablayırsan qatılığı. Sən yəni qabın həcmini kiçiltdiyi üçün onların miqdarları, bax yenə deyirəm, miqdarları, molları dəyişməsə də qatılığı dəyişir. Uşaqlar, bilirsiniz ki, qatılıq molla eyni şey deyil də. Qatılıq həcmə düşən moldur. Ona görə həcm kiçildiyi üçün avtomatik olaraq qatılıq artmış olur hər biri üçün. Aydındır uşaqlar? Diqqətli olun burada. Deməli, desəydi ki, hidrogenin molu, xlorun molu artar, bunlar dəyişməz idi. Çünki tarazlıq sola gedəndə, tarazlıq sola və ya sağa istiqamətlənmədiyi üçün onların molları dəyişmir. Miqdarları dəyişmir yəni. Amma yenə deyirəm, qatılıq artıq başqa bir anlayışdır. Mol böl həcmdir. Yəni bu boyda həcmə düşən mol və ya bu boyda həcmə düşən mol. Həmişə həcm kiçiləndə qatılıq avtomatik olaraq artır. Daha bu sola sağa istiqamətlənməyinin bu önəmi yoxdur. Hətta məhsulunda qatılığı artır. Daha sağa getdi, sola getdi fərqi yoxdur burada heç nə. Qatılığında, məhsulunda qatılığı artır. Reagentlərin də qatılığı, hamısının qatılığı artır. Niyə? Çünki balaca ölçülü qabda hamısının qatılığı daha çox olur. Aydın uşaqlar? Mənim tədbir üçüncü də düzülür. Təbii ki, tarazı sabitinin qiyməti sabit temperaturda balan. Bax, sabit temperaturdursa, qalan eşnəyi fikirləşmirsən. Aydındır? Sabit temperaturdursa, həcm yazsalar, nə bilim, qatılıq yazsalar, təzyiq yaz, nə istəyir yazsınlar, fərqi yoxdur bizə. Sabit temperatur gördünsə, nə deməkdir bu? K dəyişməzdir, heç vaxt. Aydındır? Hə. Sabit temperaturda yox. Qatılığı sən nə varsan da sabit temperaturda K həmişə eynidir, dəyişməz. Aydındır? Sonra 16-cı sualdır. Məndə də qalır. Çətin sual deyil uşaqlar. Prosta bir balaca gedişatı var da. Hə. Uşaqlar bax, deyim, kimin sualı? Baxın bir yerdə işləyir. Kimlərin sualıdır?
Seçimler. Sabine sende kalır. Başka kim de kalır bu? İşte sorağını çıkartmayanlar. Neyle işlemsiz bunu? Beyler Cemile. İşlemsiz bunu. Nazrin sen işlemsen bunu. Xeyr, bəli. Bir yeri işlerini dillenmirsen bana. Bir yeri işleyip görüm kömələ görüm mənə. Hə. Bax, reaksiyanı mən yazıram. Bax, sənə kömək edirəm. Davamında da de görüm nə qalım. Hə. Kömək görüm mən yazdım. Başlanğıc mollarını yazırıq birinci. 1.2, 0.8 mol. Sonra orta molar kütləsi 64 deyirsə, birinci ona uyğun mollandırdıq. Tələsmə, narahat olma. Məsələn, tarazlıq anında qazlar qarışığında otomobil kütləsi bu qədər deyir, düzdürmü? Bəli. Tarazlıq anında kimdən nə qədərdir bana? Tarazlıqda 1.2 çıx 2x olur. Bu 2x deməli bir təsərrüf olunanlara bir miqdar ver bana. Sual işləyəndə həmişə alqoritmik olaraq ardıcıllığı qoru ki, sualı həmişə düzgün cavab ala biləsən də sualda. Pərakəndə necə gəldi, oradan buradan getmir sualın əlini. Qayda olaraq başlanğıcı yazdın mı? Sərf olunan bəlli deyilmi? Nisbət qoyun. Aydındır? 2x, x, 2x. Sonra nə qalacaqsan bana? Sonra tarazı halında 1.2 çıx 2x, digər 0.8 çıx x, digəri də yenə 2x olur. Sonra onların orta molar kütləsini tapırıq. Yəni elə onların kütlələrini bölürdük. Hə. Yəni nə qalım de görüm deyileyim də bu. 1.2 çıx 2x vurulsun 64. 1.2 çıx 2x. Necə? Nəyə? Qayaqsına eləyəcək. Ona görə ulduzı qoydum ki, görüm kim deyəcək. Bayaqkine gəndə 1.2 ilə vururduq da, çünki qapalı qabda kütlə dəyişir. Ay sağ ol. Uşaqlar bax. Hər bir qazın molu vıraq emeri. Yəni sürətdən növ 1 M1 plus növ 2 M2 plus növ 3 M3 10 dənə də olsa, sən bunun molu 1.12 çıx 2x vuracaqsan, nə bilim SO2-nin emeri 64-də, 18-i çıxacaqsan x vurulsun 32-yə, plus 2x vurulsun SO2-nin emeri 80-ə zülümdür. Amma onu yazınca sənin ilkin qarışığının kütləsi son qarışığın kütləsinə bərabər deyil mi bala? Onda 1, onda 2 vur 64 əvvəlki qarışıq. 0.8-də oksigen var. Qapalı qabda buydu hətta. Sonra sən özünü də öldürsən bundan artıq olanmaz ki 0.8 vurulsun 32 də bu. Bayaq yazdığınız səhv deyil uşaqlar. Ağlınıza gəlməsə yazın geçsin. Amma imtahanda kimlər ki qısa yollarla gedir tez bazar yazır qutarır. Amma yox uzun yolla gedən vallahi ilişir qalır çatdıra bilmir də yəni imtahanda. Ona görə bax bu yol da düzdür. Ha yenə deyirəm. Səhv yoxdur orada. Səhv deyil. Düzdür. Prosta pratik olsun da qoy. Deməli bunu vurduq, molları vurduq emerlərə, bölürük mollar cəminə. Mollar cəmi də bunlardır da. Mollar cəmi deməli uşaqlar burada yazdıqlarımızdır. Mollar, yekun mollar bu oldu da. Mollar cəminə məcbur artıq bölməliyik. Plus 8 çıx x plus 2x. Mollar cəminə bölürük, bərabər 64 yazılır. Hə, buyur qızım. Sonra məxrəc mənfi 3x-dir. 2 çıx minus 3x-də. Mənfi 3. Hə, dəqiqə. 1 onda 2. Yox, 4 çıxılsın 3x. 4 niyə? 1 onda 2 plus 8 var axı balam orada. Topla 2x də var. Ha, yox, deyil. Bax. Karışdırdım mən. Karıştırıyorum. Bir dakika. 1 onda 2, 0.8. 2 çıx 2x plus 2x getdilər. 2 çıx x qalır məxrəcdə sadəcə. Bəli. Bunu vurursan 64-ə. 1 onda 2-ni də 64-ə vuranda uşaqlar. 1 onda 2 vur 64 eləyir. Deməli
0, 10'da 4. 8, x bərabər son 4 edir. Bax deyiyoruz. Hazır verdilər bizə. Haydi. Buyur əzim, buyur. Elektrikli sırrımız M1 nöbürsel M2 nöbürsel bölünsün nöbürsel nöbürsel birinci nöbür yani hasıl şeklinde olanda başlangıç mollarını vurduq. Toplama olanda ise tarazlıq mollarını vurduq. Hə, bax balam, bayaq deyəndə onu deyirdik ki, bax, elə bil ki, həmişə qayda olaraq sən dediyin düsturdur. Orada bir problem yoxdur. Yəni, hər birinin sənə nə deyir? Tarazlıq anında qaz qarışığının orta molekuləsini tapırsan, düzdürmü? Ona görə mən bayaq dedim ki, bəs tarazı qanında orta moleküldə tapırsansa, tarazı qanındakı qazların hər birinin molunu emerinə vurub, cəmləyib mollar cəminə bölməlisən. Yəni, yazdım axı bayaq ki, bir andakı çıx 2x vurulsun, molu vurulsun, emeri 64. 0.8 çıxılsın, x vurulsun, emeri 32. Düzdürmü bala? Plus 2x vurulsun, 80. Aydındır? Bunları yazıb bölürsən mollar cəminə. Bu düzdür dedik. Bərabər 64 yazırsan. Mollar cəminə bölür. Amma qısa qaydamız o idi ki bizim qabda, qapalı qabda əvvəl nə qədər qarışığın kütləsi əvvəl nə qədərdirsə reaksiyadan sonra da dəyişə bilməz. Məsələn, sən tutaq ki 28 qram azotla 1 mol N2 ilə 6 qram hidrojeni reaksiya daxil eləmisənsə qabdan 36 qram amonyak çıxa bilərmi bala? Niyə? Çünki kütlə qorunma qanunu var da. Mütləq bunların cəm bərabər olmalıdır. Bu nə deyil? İndi bizim sürətdə yazdığımız şeyin mənası nədir? Hər bir qazın molunu emerinə vurub cəmləyəndə mol vur emer kütlə vermirmi? Bunun kütləsi, bunun kütləsi, bunun kütləsi. Yəni sənin əslində orta molyar kütlə tapanda elədiyin şey toplam kütləni mollar cəminə bölüb bir mola düşən kütlə tapırsan. Aydındır? Toplam kütlə ilkin kütlədən fərqli ola bilməz deyə bu boyda zülmü çəkməmək üçün 1/2 mol SO2 ilə 8 mol oksigenin kütlələrini cəmləyirsən, aydındır? Bu olur ilkin kütlə, son kütlə deməkdir. Eyni şeydir də bu. Ona görə bunu bölürsən mollar cəminə. Biraz qısa olur da. Yəni biraz yəni məncə 2 dəqiqədə imtahanda böyük şeydir də. Böyle yazın. 21, 22. Necə? Buyurun Əsra. Deyirdim, davamını gətirirmi deyə. Hə. Ya da işte davamında məncə aydındır sənə. Sən də yazmamışdın. Tapdım cavabı. Əla. Görürsünüz uşaqlar. Qeyri-adi bir şey yox da vallahi bitti. Daha işte orada da məncə heç nə yoxdur. X 0.4 tapırsınız. Daha yerinə qoyursunuz 0.4'ü. Yerinə qoyandan sonra bu rəqəmi də K-nın qiymətini verib 32 və bunları V-lərə böləcəksiniz. V-ləri soruşur da sizdən. Tapdığınız tarazlıq mollarıdır. Molları V-lərə bölüb K-nın düsturunu yerinə qoyursunuz. Aydın uşaqlar. Bəli. Görəcək. 7-ci sualda orada yəni baxa bilərsiniz. Orada temperatur artıranda V2-nin artdığını başa düşürəm. Çünki V2-yə təsir edir həmin temperatur artması. Orasına nəzərən saldı. Deməli, reaksiyada temperatur artırılarsa, temperatur artıranda bu reaksiya müsbət Q'dur. Müsbət Q olduğu üçün hara doğru gedir reaksiya? Müsbət olduğu sola doğru gedir. Reaksiya tərəfə. Sola doğru gedir reaksiya. Sağa doğru gedəni deyirsən, sən bunu deyirsən. V2-yə təsir edir ya yox, təsirlənir. Yox, o V2-ni sürətləndirir. Sola doğru gedəni sürətləndirir sadəcə. Elə bil amma bilirsən Ətəli, həmin an üçün sənin elə deyək də sonraki prosesində
V1 də artacaq. Amma yəni sənin elədiyin təsir nəticəsində sadəcə V2 artır. Aydındır? Sən məsələn sualı cavabı götürəndə V1-ə toxunmamalısan. Çünki sən temperaturu artıranda reaksiya sola doğru getdiyi üçün V2 sürətlənir. Aydındır? Və V2 sürətləndiyi üçün CO2 və H2O-nun qatlığı artır. Hə, bunların qatlığı artandan sonra V1 də başlayacaq təbii ki, sürətlənməyə. Aydındır? Amma daha bu sən cavab olaraq o qədər mərhələli götürməməlisən. Aydındır? Səndən bunlar istədikləri şey Q-nu artıranda nə baş verir? V2 sürətlənir. Onu götürməlisən. Və sən V1 bundan çıxan nəticədir elə bir. Aydındır? O sonraki mərhələdir. O bizə lazım olmur da. Müəllim, 21-22-yə mənlə birlikdə baxa bilərsiniz. Baxın, bax. 21 əslində çox asandır. Bunu bilirəm. Mənə problem var. Sadəcə müəllim, səhv alıram, necə də işləsəm də. 21 deməli x, y2, x plus 2y. Hə, nə var burada? Bilmirəm, idealında işləməyini. Elə mən 0-dan 1000-də 1 tapmışdım. Necə hesablayıb. 22 məsələn yaxşı. 22 yaxşıdır. 22-ni işləyəcək. 22 özdə TST-dəndir. Burada özür tapıram mən. Nədənsə. Uşaqlar, gəlin belə eləyək də. Bax, bir dənə bayaq indi TST ilə bağlı sual işlədikdə, yenidən bir dənə sual verdim sizə. Bir dəqiqə çox gözləməyəcəm amma. Bir balaca gözləyirəm. Bir də görüm kim işləyə bilir. Görüm heç xeyir oldu bayaqki işlədiyimizin. Bayaq da bir dənə sual işlədik. Özdə bayaq işlədiyimiz o da şeylə bağlıydı, həcmlə bağlıydı. Ona görə soruşuram bunu, gözləyirəm. İşləyə bilməyənlər bir dənə işləsin görün. Kim yaza bilsə desin görək. Danışdığımızın bir xeyri var, yoxsa özümüzü öldürürük burada yalanla. Kapan olur uşaqlar. Uşaqlar, nə qarırsınız siz orada? Atom parçalayırsınız, nə qarırsınız? Tapdım mən. Görürsən, deməli bayaqçın xeyri olub biraz. Biz problem harda olur? Biz mol nisbəti nəzərə alırıq yaxud sərf olunanda. Təbii ki, sərfi olunan TST qaydası da olsa, BST qaydası da olsa, həmişə bu sətir nisbətlərlə işləyir bana.
Başka yoldaşlar bəs? Məndə alındı. Alındı, əla. Uşaqlar siz sürət çıxartmırsınız ha? Deyin də mən bilim görüm nə varırsınız siz orada? Yatırsınız, sual işləyirsiniz. 50 olmalıdır, hə. Görürsən, alındı birində də. Sonra cani köyündən işləsə alınır uşaqlar. Kimdə alınmayıb? Baxın görüm, kimdə alınmadı? Desin görüm. Kimdə alınmadı? Alınmadı. Ha, alındı yox, alınmadı. Mehriban necə? Yarıya qədər gəldim. Axır Gəl. hissəsi. Gel görüm. Hara qədər balam? De görüm mənə. Hə. Bax 4 Y-dən var deyir tarazi qanununda, 1 mod X-dən var deyir. Düzdürmü? TST suallarının özəyi nə idi? K-lar dəyişməməlidir. K-nı tap görün balam. Sağ burada 4 bölünsün 1 üstü 2. O da bərabərdir 4. Ha, K 4'tür. Bura 4'türsə burada 4'tür. Yeşunlar da 4 olmalı da yani. Amin. Sonra devam elə görüm indi. İkinci tarazda ilk modunun 2 veriblər. Yəni orada 2 vahid azalıq deyirik. Onda reaksiya biz deyirik X tərəfə yönəlir. Aşağı Y Bəli. olursa X tərəf yönəlir. Əla. Amin. Sonra hə. Ya da fikir verməliyik. Orada Y-də 2-dirsə, onda X-də Aha. 4 olmalı. Şurada elə ən problemli yer eləmirsən də bax. Bu pülüstör atmalıdır. Y aşağı bax. Y minus 2 4'ten 2'ye düşüb. Minus 2 azaldığı üçün Y-in azalması Y-in parçalanıb X-i yaratması deməkdir. X yaranırsa 1 Y-dən 2X yaranırsa 2 Y-dən 4X yaranar. 1 idi bu yazıq. 4 də yarandı 5 oldu. Da qutarında balam sual işləmsənə dənəsən ki. İndi tarazlıq qiyməti 4'dür. Prosto bunlar sənin mollarındır. Düzdürmü balam? Mollardır bunlar. Sən həcmi axtarırsan axı. Bunları bölürsən V-yə, götürüb K-nın üstünə yerinə qoyursan. Nə qaldı ki də bu? 2 böl V. Bəlkə sən yenə 5 böl V-ni bölmüsən. Yoxsa bir dənə nə qalmısan? 2 böl V-ni sağı bölürsən sola. Elə deyil. Bəli. 2 böl V-ni bölürsən 5 böl V-nin kvadratına. Bərabər 4 yazırsan. Uşaqlar baxın görün bir daha buramınız. Böyleydi. Çətin neyində bu? Xeyr. Əslində güya çətin sualdır. Güya indi ən çətin suallardandır bunlar. Ən çətini budur güya. Prosto görürsünüz valla diqqət eləyəndə elə bir oyundur da. Bura bunu yaz, bura bunu yaz. Nə bilim var. 2 bölü V, 5 bölü. Sualları yaza bilmirdim. Çox sağ ol. Buyur əzizim, sən sağ ol. Məncə mənim aləmdə kimyanın ən pis mövzuları bir zulallar mövzusudur. Daha doğrusu karbohidrat da bir də ki tarazlıqdır. Başlamayın. Tarazı uca məndə deyil də da. Ya onu çıxartdım siyahıdan. Tarazı karbohidrat. Pis. Karbonhidrat mən də yaralanır. Hə, o Necə güzel. ezbərləyə bilmirəm formulların falan. Əzbərləmək deyəndə formul deyəndə nə var ki əzbərləyəsi bu? Mən də indi sizə asan gəlir də imtahandan bir gün qalan Mən deyəndə mənim də onsuz da əzbərim yoxdur ki. Mənim də əzbərim yoxdur. Onsuz mən də əzbərləyən deyiləm nəysə. Ona görə məntiqlə nələrsə yadda saxlayırsam xüsusilə. Narahat olma, onlar da öz qaydası ilə yoluna düşəcək. Narahat olma. İnşallah. Daha burada problem qalmadı ki. Canımız tutardı buradan. Bəli. Eyvallah. O zaman qəşəng bir dənə sınav işləyə bilərsiniz. Müəllim, vaxtını asa bilərsiniz. Buyur Mehriban. Müəllim, buradakı 23-cü sual elə 22-ci sual kimidir? 23. Baxaq. 23-ü də işləyək də bir dənə. 23 də əslində bax, hə, bir dənə bunu yaxşı dedin. Burada təzyiqlə bağlı suallar olur bəzən. Deməli, yenə də başlanğıc delta tarazlıq. Gəlir indi burada deyir qabda oksigen molekullarının sayı ozon molekullarının sayından 3.5 dəfə çox oldu tarazlıq yaranır. Oksigen ozondan 3.5 dəfə çox olanda. Yəni ozona kəsir olmasın deyə 2x versəm, buna 7x versəm 3.5 dəfə çox olar. Düzdür?
Bəli. Yani x sonunda 5x de versen problem değildi. Ha prosta rəqəmlər rahat asan olsun da qoy. İndi bu 2x ise bura nə olmalıdır? Məhsul olduğu üçün 2x olmalıdır. Bura 2x ise bura 3x olmalıdır. Onda bunun başlanğıcı 10x olmalıdır. Həmişə uşaqlar qabda təzyiq dəyişməsi deyəndə, after before edirsiniz. Əvvəlin bilsin birin yedir. Məsələn, əvvəlindən uşaqlar sonrakı molları müqayisə edirsiniz. Yəni, qabda başlanğıcda neçə mol maddə var idi? Filan mol. Sonda, tarazlıqda neçə mol qaldı? Gəl bunu belə eləyim. Oy, gəl bunu belə eləyim. Başlanğıcda tarazlıq yazın. Biraz daha aydın olsun sizə. Başlanğıcdakı molulla tarazlıq molunu müqayisə edirsiniz. Niyə? Çünki qabda təzyiqi yaradan şeylər nədir? Molekulların sayıdır. Nə qədər çox molekul olsa, o qədər çox toqquşma olar və o qədər çox təzyiq olar. Düzdürmü? Ona görə qabdakı mollar önəmlidir bizə. Qabda əvvəl neçə mol qaz var idi başlanğıcda? Tarazlıqda neçə mol qaz var Mehriban? Onları müqayisə edirsən, balam aydındır? Başlanğıcda neçə molsan? 10. 10x-də, yəni x-in önəmi yoxdur orada. Sonda neçəsən bəs? Tarazlıqda 9x. 10x-dən 9x-ə düşmüsənsə 10% almışsan deməli. Aydındır? Yəni mol neçə faiz azalırsa təzyiq də qədər azalır. Olsun. Həmişə başlanğıc molunla tarazlıq molunu müqayisə edirsiniz. Başqa sual, toplular nəsə deyirdin deyəsən? Əminə. Bəli, müəllim. Yəni topluma aça bilərsiniz. 2025-də Aha. neçə səhifələdir? Səhifə 100 dəqiqə 36 deyirsən. Dəqiqə. Səhifə 138. Neçən sual? Müəllim, 16 və 17. Niyə qalıbsan? Biz problem nədədir? Aldığım cavab burada yoxdur. Nə alırsan ki sən? 7-də 1 deyəsən. Ya da 7. Nətər alırsan? O nətər alırsan ki sən? 14 çıx. Dəqiqə. 12-dən 8 çıxmışdım 4. Y-in sərf olunan 4-dür. Sərf olan nə qarasın ki sən? Tarazlıq sabiti deyincə. Şey deyim. 18 4-dən işləməli idim mən. 4 Nədir? bölüm. Tarazlıq qiymətləri ilə də balam. Sən durub sərf olunan işləmirsən. Tarazlıq sabiti, tarazlıq qatlıqları ilə. Yəni özü burada hazır verib sən özü zülmə salmısan. Baba 10 bunun tarazlığıdır. 8 bunun tarazlığıdır. 4 bunun tarazlığıdır. Tarazlıq qatlıqları gül kimi dururdu orada da. Yorulum vaxtıma düşünmədim. Allah. Bir də 24-ə baxın da. 4. 10 yenidən izah edə bilərsiniz. Deməli, sənə burada yazdıq ki, K bərabərdir. S, Y-in qatlığı böl SX-in qatlığı. Və orada xatırlayırsanız düstur çıxartdıq ki, o elə kütlə ilə yazanda eyni şey olur. Aydındır? Çünki izomer olduqları üçün MR-lər, V-lər eyni şeydir. MY da dursun. MY böl MX yazırıq. Aydındır? K da burada 0.8-dir. İndi buradan MY nəyə bərabər olur bana? 0.8x. 8 bıraq MX-in kütləsi. Bunların ikisi cəmi neçə qramdır bəs? 8. Niyə cəmini götürürəm? Çünki axı hələ bu buna çevriləcək, bu buna çevriləcək bilinmir. Nə olacaq bilinmir. Bunların cəmi də 18-dir. Bir dənə belə tənlikdən əldə edirsən. Aydındır? Aydındır müəllim. Bir də başqa yolda demişdik ki, tarazlıq sabiti 18 bərabərdir. İndi bu Y maddəsi X-ə doğru çevriləcək burada. O da K-nın qiymətindən müəyyən eləmək olur ki, əgər K-nın qiyməti 1-dən kiçikdirsə, deməli avtomatik olaraq kəsrin məxrəci daha böyük qiymət alınmalıdır. Aydındır? Bəli. Aha. Ona görə deməli yazacağıq ki, burada Y çevriləcək X-ə. Amma nə qədər çevriləcək? Bilmirik nə qədər çevriləcək. Ona görə Y-in miqdarından A qədər çevrilsə, X-dən A qədər alınır izomer olduqları üçün. Yəni Y-dən A qədəri çevriləcək, 13 çıx A qalacaq.
X-dən yaranacaq. 5 plus A olacaq. Belə bir şey də deyə bilərsən. Bildim müəllim. İki yolda fərqi yox. Mənim sizə bir sualım da var. Bir dənə 42-yə də baxın da. 42-nə 2 dəfə, hə, o da içində baxdığımız sual. Hə. Mən işlədiniz o məsələni. Baxdım olmadı. YouTube-da təkrar baxım o suala. Özüm işləyəndə təkrar işlədim, görüm eləyə bilirəm. Yenə səhv cavab tapdım. Yenə sənin bir tapmısan da sən. Sən baxım nə tapmışam. Olacaq deməmişdik. Yox. 43-də problem yox. Prosto necə? Başqası. Mən iki tapdım, bəli. Bir tapmısan da. Niyə bir tapmısan? Axı mən dedim ki, balam orada. B maddəsi alınır, A'dan B alınır. Alınan B'nin 1 mol. Axı yarısı növbəti B'dən 2C alınır. Bu reaksiya sərf olunur B'nin yarısı. Ona görə B tarazlıqda 1 mol qalmır. 0,5 mol qalır. Hə, balar. Elə bil ki, sən A 1'dir, B'ni də burada 1 yazmısan, düzdürmü? Və tarazlığı 1 tapmısan orada. Axı B 1 mol mu var sənin əlində? Yekun tarazlıqda. İlkin anda A 1'dir, B 1'dir. Bəs C'nin alınması üçün B sərf olunmur, bala. Haqlısınız müəllim. O sərf olunan B hardan gedir? Göydən düşmüş ki, buradakı, sənin burada gördüyün B var ya, bu B yoxdur artıq. Bu B gedir növbəti reaksiya üçün sərf olunur. B'nin tarazlığını buradan götürürsən. Bu sərf olunandan sonra götürürsən. C alınandan sonra B nə qədər qaldı tarazlıqda? İkinci reaksiyada. 0,5 düzdürmü? B'nin yekun tarazlığı bu da artıq. 0,5 böl 1 alırsın. Əlində. Hatırlıyorsunuzsa, Hı. keçən dərs bizə bir sual verdi, dediniz bu dərs baxarıq. Hə. Kitabınızdakı sual. Müəllim, özüm işləməyə çalışdım bu dəfə və sevindim ki, aldım cavabı. Yoxladım YouTube-dan, gördüm səhv eləmişəm. Orada biraz səhv eləməyin problemi yoxdur. Yəni rəqəm olaraq. Çünki kvadratdan kök almısansa əgər orada cavabda cüzi rəqəmdə fərq ola bilər. Amma ciddi fərq varsa, hə, onda heç. Ciddi müəllim, mən 165 tapmışam, cavabınız deyəsən 20 0 Elə, onda 120. almısan sən Lalə? Bəli. Digər yoldaşlar, baxmısınız o suala? Bəli, müəllim, mən də almışam. Almısan. Harada bir sual. Hə. Deməli, bu sualı necə eləyirik? Bir dəqiqə qutarım. Deməli, uşaqlar, əgər orta molyar kütləsi 13 olan A və B deməli, A mol hidrogenlə B mol azot qaz qarışığı. Uşaqlar, deməli, bax, əvvəlcə orta molyar kütlə 13'dür və hidrogenlə azot qarışır yazmışım. Gəlin onda N2 ilə H2'nin reaksiyasını yazaq və bu reaksiyada deməli bunlar başlanğıc, delta və tarazlığımızı da yazırıq. İndi başlanğıcda nə qədər N2 nə qədər H2 var bilinmir. Orta molyar kütlə 13'dürsə buradan düzdür, belə yaza bilərsiniz. A mol hidrogen, A vur 2 plus B mol azot, B vur 28 bölünsün A plus B'ni 13'e bərabər edib buradan gəlib A və B'nin nisbətini tapa bilərsiniz. Amma təbii ki, bunu tövsiyə eləmirəm. Hər dəfə qısa yolla işləyirik biz. Xaç üsulu qurmaq lazımdır burada. Qarışan qazların emellərini yazırsınız. İkilik qaz hidrogenlə 28'lik qaz azot qarışıb və M-orta 13 olub. Çarpaz çıxıram 11, çarpaz çıxıram 15. Deməli, bu tapdığımız nisbət
hidrogen qazı ilə azot qazının qarışdığı nisbəti göstərir. Yəni hidrogen qazından 15x olanda azot qazından 11x olur. Yəni uşaqlar bu xaç üsulunda dönə-dönə demişəm ki, tapdığım rəqəmlər 15 və 11 real rəqəmlər deyil, nisbətdir. 15-in 11-ə. Bu 30-un 22-yə də ola bilər. Aydın ona görə x-dən qoyuruq. Yəni azotun başlanğıcını balam 11x yazırsınız. Hidrogenin başlanğıcını 15x yazırsınız. Bu aydın mı ya? Aha. Digər yoldaşlar. Hayır. Gördüm yoktu ki. Reaksiya tarazı qanında hidrogen molekullarının sayı amonyak molekullarına bərabər olur və tarazlıq sabitinin qiyməti 0,25-dir. Buna əsasən A və BH, A vur B hasilini müəyyən eləməyinizi istəyirəm sizdən. İndi tarazı qanunda hidrogen molekullarının sayı amonyak molekullarına bərabər olur. İndi bunu tər edək uşaqlar. Hər ikisindən tarazlıqda 2 qoya bilər. Bəli, bəli, mən deyim. Qoyaq. Deməli bunun tarazına 2 qoysam uşaqlar, bunun tarazına da 2 qoymalıyam. Avtomatik olaraq burada bir dənə 2 qoymalıyam. Bura 2 qoyduğum üçün məcburən bura 3 qoymalıyam. Burada y qoymalıyam. İndi görün burada nə tər məlumat çıxır. Bir dənə fikir verin bura. 3y plus 2y sərf olunma və tarazlığın cəmi başlanğıcı verməlidirmi? Onda 5y bərabərdir. 15x eləyir mi uşaqlar? Bəli. Yəni sizin burada aldığınız yəni y bərabərdir 3x eləyir də. Onda belə çıxır ki. Y-in yerinə 3x qoya bilərəm də. Y-in yerinə gedib 3x qoyuram. Y-in yerinə 3x qoyuram artıq. Bu aydın mı ya? Y-in yerinə şöyle problem varsa deyinə, davam eləməyəm. Var mı bura problem? Y-in yerinə 3x qoyanda bura 3x qoyacağım. Bura 9x qoyacağım. Burada 6x qoyacağım. Düz elədim uşaqlar, baxın ha rəqəmlərə. Bura qalacaq neçə? 8x. Bura qalacaq neçə? 15x, 6x. Burada elə 6x eləmi? Və burada uşaqlar deməli qabın həcmi 3 litre olduğu üçün hər birini bunların 3-ə böləcəksiniz və burada tarazlıq sabitinin qiyməti 0,25 yazacaqsınız. 0,25 bərabərdir sağ böl sol. Yəni 6x böl 3-ün kvadratı bölək 8x böl düzdür. Bunu indi mən 2x yaza bilərdim. Niyə belə əndrəvatı saxladım bilmirəm. Bunu 2x yazımda da yapıram. 2x'in kvadratı uşaqlar bölünsün 8x bölə 3 azotda vuraq. Bu da elə 2x deməkdir də. 2x'in kubu. 2x'in kvadratı ilə kubunu apararam. Qalar burada bir dənə 2x. Və bu kəsri də 3'ünü qaldırsam sürətə bölüşdü axı burada. Buradan nə qalar uşaqlar? 3 bərabər nəyə? X-in kvadratı 4-3-ə bərabər. Hə, x-in kvadratı bərabər 4-3 olur burada. X-in kvadratı bərabərdir 4-3 olur. Yəni x kvadratı bərabərdir 0,75 olur. Yəni siz burada x-in qiymətini tapmamalısınız da. X-in kvadratını tapmalısınız. Çünki bundan kök çıxartmırsınız artıq. Bura qədər aydın uşaqlar. Bəli, müəllim. Hə. Və şimdi sizdən istədiyim şey də nədir burada? Azotun hidrogeni olan hasilidir də 11x vurulsun 15x istəyirəm sizdən. 11x vur 15x elə 11 vur 15 vur x kvadratı deməkdir. X kvadratı hazır var əlinizdə. 11 vur 15 vur 0,75. Aydındır? Müəllim, siz sual elə izah edirsiniz ki, adam suala çətin dediyi üçün utanır. Sən onda növbəti dəfə yaxşı işləyərsən. Müəllim, bilirsiniz mən nə etmişəm? Hər şeyi düz tapmışam. X kvadrat 0,75-ə qədər. Aha. 5-ə vurub yazmışam ora. Sən heç 0,70-i nəzərə almamısan, hə? Problem harda olub deməli? Sən burada tapdığın 11 ilə 15-ə yanına x yazmamısan, yəqin ki heç. Yox. X-i yazmısan? Hə, x-i yazmısan, sonunda da pisdir.
X-i yazmısan yaddan çıxsa yenə eybi yox. Amma X-i yazmısan, nəzərə almamısansa, onda diqqət problemi var, ciddi. Uşaqlar, yəni burada ona həmişə deyirəm ki, yəni xaç üsulunda tapılan rəqəmlər mütləq bunlar nisbətlərdir, dəqiq rəqəmlər deyil yəni. Onu nəzərə alsaz, nə qədər çətin sual olsa da problem qalmır. Bunu da 2 dəfə işləmişdik. Yenə hər ehtimal bir dənə skrin edin, evdə bir dənə baxarsınız buna yenə də. Düzdür işlədik sizinlə, amma yenə də hər ehtimal. Çünki ən çətini də budur. Tarazlıqam. Başqa problem yoxdursa, heç nə. Növbəti dərsin tapşırıqlarını göndərəcəm uşaqlar. Növbəti dərsə işləyib gələrsiniz. Yaxşı. Ha, gələn dərslərə ki, bir dənə